Əziz tamaşaçılar, salam arz edirəm xidmətinizə. Mən Möhsin İbrahimi bərnaməni xidmətinizə təqdim edirəm. Bugün septembrin 13-ü və Şəhrivərin 22-si. Otaq fərmanda səhər azad bərnamədə var. Ümidim var bugün müşkilimiz qabağa gəlməyə və mən əvvələn qəbləz hər şeydən qabaq keçən həftənin bərnaməsi qabağa getmədi. Üzr istəyirəm də hər surət. Mütməninəm bərnaməyə baxırdınız və biləxirə əvvəli bərnamədə müşkil qabağa gəldi və bərnamə qət oldu. Də hər surət ümidim var bugünkü bərnamə münəzzəm qabağa gedə, bütün müşkil qabağa gedə və söz edə bilərsiniz bərnamədə şirkət eləyəsiniz. Qoşulub və danışasınız. Bərnaməmiz bugün iki qismət olacaqdır. Ümidim var, dər hər sürət hər iki qismətə yetişək. Əvvəlin bərnamə əlan ünvanı orada yazılıbdır. Mezah-ı Xomeyni və nəqd-i müqəddəsat haqqı mərdum əsd. Bu bərnamənin əvvəl qismətidir və ikinci qismətində bərnamənin Daeş, Əraq, Amerika, Cümhuriyyət İslami, Ərəbistan. Əlan məntəqədə bilirsiniz ki, Daeşin Əraqda cinayətlərindən sonra bir ittifaqları təzə düşübdür və Amerika istəyir həmlə eləyə. Dərə sürət Ərəbistan dəxaləti var, Dərən Cümhuriyyət İslaminin dəxaləti var. Bu oza nə cür qabağa gedəcək və burada biləxərə biz gərək təhlilimiz ola, təsirimiz ola ki, məsələn, məsələ nə mənədir vaqən? Aya bunlar Daeşinə mübarizə eləyə bilərlər, aya bunlar Daeşi nabud eləyə bilərlər, aya özləri bunların Daeşin biləxərə mənzurum Daeşdən bilirsiniz hökuməti, dövləti İslami, Əraq və Şamat kələn ad olub dövləti İslami. Dərzə aya bunlar əslən onu nabud eləyə bilərlər, əslən istəyirlər nəhayətən terrorizm İslamını nabud eləyələr. Məcər bunlar özləri terrorizm İslamının bir bəxşi dəyərlər. Dərhə sürət bunların murdunda gərək danışaq mühümmüdür, kamilən mərbuddur İrana və şərait İrana ayəndi, İranın biləxərə mərdumunun ayəndəsinə. Vələ əvvəlin bəhsimiz Mezah-ı Xomeyni və nəqd-i müqəddəsat haqqı mərdum əsd. Vəli bu bərnaməni mən müqəddəmətən bir şeylər deyəcəyəm, istəyirəm, mətrəh eləyəm ki, niyə bu mövzu mühümmüdür? Niyə nəqd-i müqəddəsat bu unvanı haqqı mərdum mühümmüdür? Və əslən, mənzurumuz müqəddəsatı nəqd eləməkdən nə mənədir? Müqəddəsat bir cəmiyyədə nələrdir? Əslən, müqəddəsat bir cəmiyyədə nə üçün vücuda gətirirlər, nə ehtiyacları rəf eləyir və nə mənfəətlərə cavab verir? Mərdumun aya o cəmiyyə, bir hər cəmiyyədə müqəddəsatdan vaqən nəfləri var ya yoxdur? Bunların murdunda müfəssəl danışacaq və Əlan Xomeyninin əleyhinə biləxərə Facebooklar açılıbdır, Vibers-də, WhatsApp-da, telefon biləxərə şəbəkə ictimaiyyədə kullan zor ki deyirlər Xomeyni, vəsi surətdə mətrəhdə Əlan hökumət İslam istəyir bərxud eləyə bu məsələ ilə. Bunların murdunda ətmən istəyirəm danışaq bugün və sözün nəzəriz qətən mühümdür həməşə kimin ki, söz nə deyirsiniz aya Xomeynini məsxərə eləmək və kullan o şəxsiyyətlər ki, o cəmiyyədə onların tərqi ilə biləxərə bu cəmiyyəni sərqub elə məsxərə eləmək cəmiyyənin həqqidir və əslən, bunun mənası nə mədələn İranda Facebook açılır 3 saatda 10 min, 20 min o Facebook-u qəbul edirlər, like vururlar, qəbul edirlər, xoşları gəlir və şirkət edirlər. Üçün istiqbal edirlər Xomeynini məsxərə eləməkdən. Bunun mənası, siyasi mənası nə mənədir? Bu bizim əsli bəhzimizdir, bərnamənin əvvəlinci qismətində. Dərhə sürət, vəli hər şeydən qabaq Məhəmməd Şükuhini hətmən təlaş edirik vəsl ola və axərin xəbərləri eşidir Məhəmməddən və təfsiri, xəbərlərin təfsirin. Və bilməlisin ki, Məhəmməd Şükuhu vəsl oldu, dərhə sürət biz o xəbərlərə və təfsirə qulaq asacaq, vəli ondan sonra mən bu bərnaməni bu mövzunun üstündə idamə öyrəcəyəm. Mən səy eləyirəm Məhəmməd Şükurla özüm burada təmasını vəsl eləyəm ta bəhsimiz. Məhəmməd Şükurim, mən xoşalam ki, bərnaməyə vəsl oldun əlan. Xoş gəlibsən bərnaməyə, həməşə kimi müntəzirik axərin təhəbbülatdan deyəsən. Mən ümidvərəm, mənim səsim ola. Səsin çox yaxşı. Mən də səlam edirəm sizə və əziz tamaşaçılara. Bir iki dənə mühim xəbər vardı. Əvvəldə bir iki dənə xəbər ki,
Azərbaycanın uğrundadırla etilayizə getirirəm. Ondan sonra da bir-iki dənə xəbər, mühüm xəbərlər vardı. Dünyanın uğrunda bu xüsus bərnamayı edərək sizin de işarələriniz dağışın uğrunda bu ki, Amerika istəyir, neyə onların uğrunda. Azərbaycanda xəbərlər binləri bir dənə güzarış veribdir Cumhuriyyə İslami Eşiyə. Kullan vəziyyəti sənət, beçarlıq, iş vəziyyəti İranda. Bu güzarışın bir qisməti ixtisas tapıbdır Azərbaycanı şərqi və Azərbaycanı qərbiyə ki, orada beyhər vəziyyəti sənət, beçarlıq nəzirdir. Bu güzarış deyir ki, Azərbaycanı qərbdə 47% o sənayi ya şəhrəkay sənəti ki, vardır, bunlar ya təhdildilər, ya nimə təhdildilər. Azərbaycanı şərqdə 50% şəhrəkay sənəti ya uvahıdhay tolidi ya çərxanalar ki, işlirlər, onların da vəziyyəti bu cürdür. Onlardan 37% tətildilər, 22% bəhal bu, az zərfiyyətlə işlirlər. Bir ayrı xəbərdə ki, vardır bu borda dəqiqdən işarə edib nə biləsinə, beçarlığın borudundadır. Bu güzarışa görə deyirlər ki, Azərbaycanın qərbində təqribən 300 min nəfər ki, təhsil kərdə və yəni barı bu təhsili danışqaq vardır, bunlardan 110 min nəfəri beçarıdır. Onlar 3 ildir iş dalacaqdılar və iş tapırlar və onların bəziləri yəni iş tapmağı kullan naumid olublar və əldən veriblər. Azərbaycanla qərbədə genə də bir güzarış veriblər ki, 200-800 dənə vahid tolidi vardı. Yəni vahid tolidi o şəhərə ki, bunların 12 nəfərdən yuxarıda bir silah işləyənləri vardı. Bu 2800 vahiddən 1245 dənəsi rəsmən tətildir. 1245 dənəsi tətildir və bu tətillərin nəticəsində 18 min nəfər bu 5 ilin içində beçar olublar. 1245 vahid tolidi tətil olub və 18 min nəfər beçar olublar. Təbrizin vəziyyətində Azərbaycanın şərqi bu xüsus Təbriz ki, o güzarış deyir ki, Təbriz 12% sənət İran Təbrizdədir. Bu 12% yuxarı ki sənətdən vardır, vəli Təbrizin ya Azərbaycan məntəqəsi, ya o Çərxanalı məntəqəsi nəsibi beçarlıq, tətil olmaq və kullən 4000 dənə vahid tolidi çərxana şəhrək sənəti ki vardır orada. Bu şəhrəklər için bunların təqribən 2800 dənəsi dər astani və şikəst edirlər, istilə kullan tətil olublar və kullan dər məzmu güzarışın axırda nəticəsi budur ki, Azərbaycan şərqdə 50% sənət əmələn tətil olublar. Bu güzarış ki, Şurayı İştiqal Cumhuriyyə İslamı verirdi, o bütün ustanlarda da, yəni 31 dənə ustan vardı ki, feylən Cumhuriyyə İslamıda, onlarda da vəz hamısı bu cədir və axırda özləri nəticə olublar ki, kullan İranda sənət bu xüsus iddia edilir ki, bunların hamısı buya təhsil Əhmədi Nəcad edir. 76% sənəti İran təhdildir. Bu amarlardır ki, bəhal günləri veriblər eşiyə. Bu xəbər ki, mühümdür bəhal vəziyyəti beçarlıq və sənətin mərdində. Bunda bir kişidən də bir ayrı xəbər vardır. Bizim günləri bərnəməyizin mühusunda da zaten o rabitədədir. Bu da əxbar bu cəngi ki, Amerika başlayıb bir daha işinə lehinə bəhal Iraqda və Suriyyədə. Amerika bəhal təribən bir ay mərtəl olandan sonra budur ki, belə nə edəcək, nə edəməcək, Pərşənbə günü Qoma gəldi danışdırır, bəli biz cəngə girəcəyik, bombaran edəcəyik, nə fəqət İraqda, bəlkə Suriyyədə də alan bu həftənin içində Amerika bir seri cankəri vəzir xarici Amerikaya getdi, şifərhay ərəbi məntəqədə bir dənə cəm düzəldib və İttihad İtilaf Cəhani əleyhə terror ki, tamam ərəbi kişilər ki, o məntəqədə vardılar, onun içində vardılar. Və Türk cəlib budur ki, Türkiyə də onun içində gəlibdir və kullan o nişəsi ki, bərqızar olubdur. Hamısı bunun içində sağ edirlər ki, Cumhuriyyə İslamının yeri bu cəmlədədir. Ələn Cumhuriyyə İslamının müşəxəsindən ruhanı özü bir yəz girəyə edibdir. Çünki hələ bizi niyə yol verməriz buraya, biz özümüz bir payı sabıdı və hesab oğuzağı İraqı. Və hal bu ələn bir bəhsi ki, Cumhuriyyə İslamı ilə və hal Amerikanın arasında zadı var. Vələ kullan dər məzmu, günləri rəsmən Pentagon qızardı, Dəfə Amerika eləm rədi ki, Amerika rəsmən cəngə giribdir. Bu təzə məhzə giribdir, Amerika rəsmən cəngə giribdir və bu cəngin müxtəlif cəbhələri vardır.
əməliyyat həvayə bombaranı da Suriyədə başlanıbdır. Amerika məntəqə Kürdistanda Ərbil məntəqəsində bir dənə payqağı havaya düzəldibdir. 300 xurdi təyyarə oradan uçurlar Suriyəni bombaran eləməğa. OBC izadırla fəza furutqağı da Nava Havapayma vərdir ki, Kuveytin yanında saxlayıbdır. Bahar rəsmən cəngi başlanıbdır. OBC tərəfdən də bir axara Amerika muvaffaq oldu. Bir sürü qərbi məmləkətləri, İngilistan, Fransa, Almanı, bahar darıcaqlar bir mühim zatlardırlar, dövlətlərdirlər. Və ələn Alman, Fransa və İngiliz də rəsmən müstəqimən bu davanın içində vardılar. Və bundan əlavə Amerikanın müddətləri, dövlət iqlimi Kurdistan ya Barzani və əzabı ki, orada qudrət də var, onlar da var, da cəngə giriblər, rəsmən giriblər və ələn bu vəziyyətdir ki, orada vardır. O biz tərəfdən, bir tərəfdən də Cumhuri İslamı səy, Cumhuri İslamı bəxşən bəzi dövlətlər səy edirlər və hal bir cür Amerikanı qani eləyirlər ki, bu davanı bir istilah bütünün ki, İranı içinə Suriyəyə çəkməsin. Çox mühümdir ki, Suriyədə biləxərə gələ bu qəziyyənin içinə, biləxərə o vəziyyət ki, Suriyədə vardır, o biləxərə cinayətləri ki, əhafız əzət edib və cinayətləri ki, Cumhuri İslamı İranda edibdir və edibərlər bir tərəfi terörizmi İslamıdırlar, əsli bəznələrdirlər və hər feylən bu bəhslər aralarında vardır. Bəli, bir məsələ, məqamilə məlumdur burada ki, Qərb, Amerika kullan bütün əsəd və bütün Cumhuriyyə İslamı bu davayın bir istilaq davaşın zadına başı. Biləxərə bu ələn vəziyyət, ələn bu vəziyyət cəngi ki, məntəqədə vardır. Bir dənə də axır xəbərim vardır ki, mən də qutarıram, çünki çox vaxt istəmirəm ələm. Bu müddətdir ki, xəbərim, sizin bərləmə əzində adına Məzah Xumeyni nəqdə müqəddəsat haqqın bərdəməz. Bu məsələ ki, bu ya Xumeyni'ni məsxərə ediblər və Facebook'da, dünya məcazıda, bundan web dəqlərdə, internetdə, WhatsApp'da, Viber'də, hər yerdə ki, imkanı vardır, çox yazırlar Xumeyni ləyhinə, məhzəbinə ləyhinə, zəzələnə. Bu məsələ Cumhuriyyə İslamını çox niyərin edibdir. Şurayı Əmniyyəti Milli rəsmən cərəsə qoyubdur. Şurayı Əmniyyəti Milli cərəsində təsib edir ki, Nuriyyə İntizamı və Polis Fəta, yəni sazım, fəzayı tövlid və təbadül ittilaat Cumhuriyyə İslamı. Yəni, o polis ki, dünyaya məcazı da fəaldır, onları müvəzzəf edibdir ki, bunları tapalar. Cumhuriyyə İslam ələn bir dünyaya məcazı da düşmənlərinin dalıcadır və bu avar verib də günləri süt tərəfi ki, güya 130 dənə saytı Facebook ki, varmış. Bunlar iddia ilə Cumhuriyyə İslamı ki, biləxərə bu saytlar güya zaten Xumeyninin ələyinə çox yazıblar, zədiriblər, bəhal, bunlar kina zədiriblər, bəhal. Bunların kontrollarını çoxaldırlar və ehtimalı bu işi bir teydadı bahanə ilə dəsgir edirlər, rəddiyabiyyət edirlər Facebook-da da bəhal vardır. Mən xəbərlərim qutardı, sualı... Çox məmnun, Məhəmməd Şükuy, mən də bu axər xəbərlə də rəsulət bəhsini davam verəcəyəm, yaşayasan, sağ ol. Çox məmnun. Bəli, əziz tamaşaçılar, dəyər sürət ələn bərnaməmizin qismət əvvəli mövzun ki, orada yazmışıq. Məzah Xumeyni nəqd müqəddəsat haqqı mərdum əst. Mən bu bərnaməni, bu bəhsi buna görə bu gün qoydum televiziyonda danışaq ki, əvvələn İranın caməsində vəsi surətdə ələn, vəsi surətdə Facebookda biləxərə mərdum Xumeyninin barəsində cok deyirlər və əvvəl bar ki, Facebook açıldı. 2 saat fəqət açılandan sonra 13 min nəfər bu Facebooka girdilər və üzv oldular və qəbul elədilər, xoşlarına gəldi və dəxalət elədilər, şirkət elədilər və bombaran oldu, dər həqiqət demək olar. Cürbəcür təzə coklarla, təzə həcvinlə Xumeyninin əleyhinə sonra ayrı Facebooklar açıldı. Bu Facebookların bəzisini bağladılar, vəli bilafəsilə WhatsApp-da və Vibers-da mərdum bir-birinə SMS verdilər, peyğam verdilər və çox. Demək olar, keçən həftədə də 29-ı keçən ay, dərəqət 13-14 gün hududən 2 həftənin içində İran caməsində demək olar, böyük bir dənə mod başlandı ki, mənim nəzərimə bir dənə cümbəş ictimaidir, bir dənə hərəkət ictimaidir. O birə hərəkətlərin yanında Cumhuriyyə İslamının müqabilində, hökumət İslamının müqabilində, əgər məsələn bu olanı misal edamların müqabilində mərdum dayanırlar, ələn bir dənə böyük 15 demək olar başlanıb ki, zindanlar ki, edam səhvindədirlər,
bunları xanavadələr ki, məmulən cümhurisnamı sayılırdı, xanavadələrin başına sala xanavadələri bir bombanı müqəssir, bombanı mücrüm, bombanı cəllad demiyorlar. Elam eləyə, mərdum başlayıb ləlam bundan müqabil elə, həmin təzəlikdə bilirsiniz Mazəndaranda və ayrı şəhərlərdə hətta dar ağacının yanından, yəni o ləhzə ki, dara çəkilirdi cəvanlar, o xanavadələr, analar biləxələ bağışlayıblar, beqolublar və edamdan qutarıbla. Bu cönbüş məsələn müddətdir başlanıb, demirlər İranda bir dənə böyük hərəkət, böyük cönbüş edamın müqabilində vardı, yaranıbdı. Hökumət İslamı bir tərəfdən edama ehtiyacı var, edam əbzarıdır, edam vəsiləsidir vaqən. Bu tərəfdən də mərdum bunun müqabilində dayanıbla, mərdum böyük bir dənə cönbüş başlanıbla. Ayrı cönbüşlər bilirik, məsələn hicabın müqabilində həmin təzəlikdə Facebook səhifəsi açıldı və bilafasilə minlər demək olar, minlər arvad hicabsız əhsin İranda saldılar və yolladılar ki, bu səfədə görsədilər dünya və bu tərqlə elam elədilər ki, hicabın müqabilindədirlər. Məsələn, mühit izisinin müqabilində ki, Cümhur-İslamı vaqən sürətlə təxrib edir. Dəryaçaları bilirsiniz, məsələn, Urumi dəryaçası quruyubdur, Hamun dəryaçası quruyur və Karun çayı, Zayəndəru çayı, bunlar hamısı quruyur və mərdum başlayıbla nəcat vermək üçün, təbiəti nəcat vermək üçün ki, bəxşən hətta zindəqanlıqlarıdır, məsələn, Urumiya gölünün yanında, dövrbərində, Urumiya gölünün tərqinə minlər insan zindəqanlıq edirdilər orada, yəni məişətlərin qazanırdılar. Bilazdan istəyirəm deyəm ki, bunlar mərdum məişətlərinə görə mübarizə edirlər, bilazdan təbiəti nəcat vermək üçün bir dənə böyük bir cümbüş başlanıb. İstəyirəm deyəm, İranda müvazi halətdə çox hərəkətlər başlanıb ki, nəhayətən Cümhur-İslaminin biləxərə müqabilindədir. Bunların hangisində baxsan, hər tərəfdən baxsan Cümhur-İslaminin müqabilindədir. Ələn bu təzə hərəkətdə Mezah Xomeyni, ya o cür ki deyirlər özləri Xomeyninin əxlağı, mənuş rəftarı, bu murtələn coklar başlanıb, vəsi olubdu, qostərdə olubdu, tamam İranda qoşulubla bu cok deməyə Xumeyninin müqabilində və bu dənə bir hərəkət başlanıb. Mən əvvələn bunu deyim ki, Xumeyninin barəsində cok demək təzə bir şey dər, məsxər eləmək təzə bir şey dər. Biləxərə o zamandan ki, Xumeyni sərsəfəy sözlər deyirdi, mərdum başladılar, bəzilə rəhbəri Əzimuşşənin murdində mizah edirdilər, cok deyirdilər, təməssür edirdilər və vaqən gülməlidir. Yəni, o zamandan ki, Hükumət İslaminin bu bonyanqozarı iş üstünə gəldi və sözləri ya risaləsi məlum oldu, nələr danışıblar bu risalələrdə və siyasi lazlardan nələr deyirdi, mərdum başladılar coka. Xob, vəli ələn fərqi nə mənədir? Ələn o zamandan fərqi nə mənədir? Fərqi mənim nəzimə çox böyükdür. Fərqi budur ki, o zaman biləxərə mərdum pərakəndə surətdə nefrətlərin Xumeyninin əleyhinə ya Hükumət İslamının müqabilində coqla görsədirdilər, etirazların demək olar görsədirdilər. Əl-an həmin nefrəti, həmin etirazı bu dəfə vəsi surətdə, qostərdə surətdə demək olar milyonlar insan bu unvanı bir dənə şəbəkə ictimai, bu unvanı bir dənə hərəkəti ictimai görsədirlər. Buna görə bu hərəkət əl-an daha artıq siyasidir, daha artıq Hükumət İslamının müqabilindədir. Daha artıq demək olar, müqayisələsin qabağa görə, artıq Hükumət İslamı bundan qorxur. Qorxusu kamilən, biz anlayırıq, kamilən mütəvəzzəyik ki, Hükumət İslamı niyə qorxur? Niyə? Bilirsiniz ki, Əlan Məhməd Şüqi xəbərlərində dedi, keçən həftələrdə vəxti gördülər mərdum şəbəkəyə ictimaiyyədə bu vəsi surətdə Xumeynini məsqəl edirlər, fəvrən fərmandəh polis, bəsləh, Niru İntizami, Cümhur-İslami gəldi, başladı bunları qorxutmağa, bunları bu unvanı həncar, şikən qorxutmağa başladı və eləm elədi ki, biz, rəsmən bu sözləridir, hər kim qanundan təxəddü eləyə, hər kim azadlığı rəayət eləməyə, zahirən çox azadlıq var İranda, bu unvanı mücrim və mütəxəllif onunla bərqurda olacaqdır və çox roşən surətdə, ayrı söhbətlərində Əhmədi Müqəddəm, rəsmən elam elədilər ki, bu bəhs Komisyon Əmniyyət Millidə,
komisyonu Ali Emniyet Milli'de bahs olubdu, söhbət olubdu ve geraldi mənşəyi bu peyamların, bu coçların, bu məsqərə, mesela təməskürün mənşəyi roşan ola ve buyurun, söhbət edin, kanal Cədid, türkü bərnaməsi. Haradan telefon edirsiniz, bilmirəm, elə mənim səsimi eşidirsiniz ya yox? Alo. Buyurun, söhbət edin. Ucadan söhbət edin biraz. Durud bərçama. Bəli, buyurun, salam arz edirəm, buyurun, söhbət edin. Bəli, telefon farsızda danışırdı, dərs sonra qət oldu. Bəli, bunlar elam eləyiblər ki, bu Rövşən elam eləyiblər, bu bəhs o qədər mühümdür. O qədər mühümdür ki, Komissiyonu Ali Əmniyyət Millidə söhbət olubdur. Rəis polis FETÖ, ki, mesela mübarizə ilə şəbəkəyə ictimaiyyə bunlar elam eləyiblər ki, Hadi Yanfər polis FETÖ-nün rəisidir. Elam eləyib ki, şənasayı kəsani ki, mənşə intişar peyamhay tohin amiz ve İmam Xomeyni hastan rəval xudəş را təyin میکند. ولی در حال حاضر مرکز ملی کمیسیون تعیین مصادیق مجرمانه در این زمینه مسئول است. دارن این کارا رو میکنن و برده مطرح الیب که گویا ایکی دنه سازمانا که آدم ورمی پانچ سازمانا ابلاغی یولب که محکم بونن قابانده دایانالار بونه اعلام الیمی ولی احتمالا وزارت اطلاعات دی سپاه پاسداران دی در هر صورت و بو نشان ورر که حکومت اسلامی bu məsələdən betori ciddi qorxur. Niyə qorxur vaqən? Niyə mühümmüdür Xumeyninə mizah eləmək, Xumeyninə məsxər eləmək, Xumeyninə təməskür eləmək? Niyə mühümmüdür Xumeyninə? Kullan müqəddəsatı nəqd eləmək. Həm mərdümə mühümmüdür mənim nəzərimə, həm hükumət İslamiyə mühümmüdür. Bəran ki, mən əgər sadə bu bəhsi istəyəm, mətrə eləyəm ki, vaqən mərdüm də fikirləm dəqiqən bu unvanla, bu baxışla Xumeyni qüstərdə halətdə məsqəri ilə hükumət İslami, xob bilirik, Xumeyni bonyanqızarıdır. Xumeyni bu hükumət İslaminin rəhbəridir, rəisidir. Xumeyni nə tənə hükumət İslaminin rəhbəridir, bəlkə Xumeyni bir dənə cəmbəş İslami ki, dünyada başlandı. Bu unvanı mərcə, bu unvanı mənbə, bu unvanı ilham bəxş vaqən mətrə olurdu. Xumeyni mühüm adamıdır bu lazdan. Bir dənə mürtəci, cinayətkar, bəli mühüm bu lazdan. Xumeynini hükumət İslami bilaxara tamam İslami və ideolojik hükumətlər kimin bəlkə öz hükumətin saxlaya, bəlkə öz hükumətin nəqdin, etirazın müqabilində möhkəm təsbit eləyə, gərək ki, əmələn də bu işi gördü, camiədə hər şey ki, mərbutudur İslama, hər şey ki, bir ləhəzdən bilaxara İslamidir, müqəddəs elam elədi və bu ki, bu müqəddəsində heç kim eləyənməz nəqd eləyə. Hər nəqd, hər tənz müqəddəsin tüm müqabilində bir mənada Cümhur-i İslamını nəqd eləməkdir. Buyurun, söhbət eləyin. Alan, söhbət eləyin, mən görəm səsiz gəlir əslən, vəsb olubsuz ya yox? Səlam Arvan, yorum yəsən ki, Arvan. Qurbanam sənə, sağ olasan, sən də yorum yəsən, buyurun, söhbət eləyin. Ayvan, qabaq ki, sizin Farsi bəyəməz var idi, Türkü bəyəməz yox idi. Onda bizim bu həmşəhədə həmdir, bu Türkler gəlib dəng vurumu, qəqər etmirdi. İndi onda birini dəng vurdu dedi, və biz adam gəlir, niyə və Türkü bəyəməzi qoymurlar bir danışa. İndi şu var ya gəliblər, demirlər, niyə gəlib demirlər bu Cumhuristanlının bir müşürlərindən, niyə gəlib demirlər bu Cumhuristanlı bizə nə qədər zülm edirdi, bu çərçəvə Cumhuristanlı bizə nə qədər zülm edirdi, niyə buraya gəlir həmirlər? Səni sağ olasan, səni etiraz edirsən, səni yolu açdım, vəli qət oldu dərər sürə, sağ olasan. Mən o qabaqçı telefon eləyənin səsini əsən eşitmədim ki, nə dedi axırında, ənan süz deyə. Süz dərər sürə, bizim farsı və türkü bərnaməmiz var, yan-yana kürdü bərnaməmiz var. Biləxələ, dil bizə bir dənə vəsilədir, hər insana vəsilədir. Buna görə cür-bəcür dillərdə bərnamə qoymuşuq ki, biləxələ, cür-bəcür caminin məntəqələri ilə təmasımız ola, hər kəs imkanı ola öz dili ilə eləyə bilə, gələ burada rahat danışa. Dərsə, buna görə bizim türkü bərnaməmiz vardı. Sən də çox sağ olasan, əziz tamaşaçı, etirazı elam elədin.
ولی لطف لیون حتما جالسوز زهبرسوز تماسلوسوز بو مورد حتما دانشون حتی تزد زوکلار اشیدبسوز برده حقیز بار جالب دیالسوز خومینی موردنده من استرم دیم که الان من حقیقتا bir dənə bunu böyük hərəkət bilirəm bu cəmiyyədə bərən ki hökumət müqəddəsatın biləxərə müqəddəsat hökumətin sütunlarıdır. Müqəddəsat hökumətin sütunlarıdır. Hökumət İslami mərdumun ağzın müqəddəsatla bağlayıbdır. Bağlayıb, yalnız təlaş eləyib bağlaya bilməyibdir, bəli təlaş eləyib bağlaya. Hökumət İslami əvvəl iş üstünə gələndən mərdumun hər günə etirazın səy eləyibdir İslamın əleyhinə Cümbeş İslaminin əleyhinə, müqəddəsat İslaminin əleyhinə təfsir eləyə. Yəni, mərdum səsinizi kəsin, çünki hər hərəkət, hər etiraz, hər söhbət Xumeyninin əleyhinə, yəni naib imamın əleyhinə, imam da müqəddəsdir. Əgər Xumeyn, yəni nəmayəndə Ayətullah, Allahın nəmayəndəsi yerdə, onun əleyhinə yəni tənz eləyirsiniz, məskər eləyirsiniz, yəni Allaha məskər eləyirsiniz, yəni Peyğəmbərə məskər eləyirsiniz. Dəqiqən məlumdur ki, Ayətullahlar, hökumət İslami, Cümhur İslaminin rəhbərləri və tamam biləxərə ayrı məmləkətlərdə də İslami macəraların, İslami hökumətlərinin rəisləri tamamən müqəddəsatı bu unvanı əbzar bilirlər. Mənfəətləri xətərdədir bunların ki, quya vəxti biri, məsələn, peyğəmbəri karikatör çəkir. Bunlar tökülürlər, ərbədə çəkirlər xiyavanlara. Bunlar əsasən bundan narahatdırlar ki, Peyğəmbərə bir karikatur çəkib. Bundan narahatdırlar ki, milyardlar doların üstündə yatıblar, hökumət eləyirlər, bir cəmiyyəni çapırlar və əgər mərdumun ağzı açıla, İslamın müqabilində, Peyğəmbərin müqabilində hər şeyin, imamın müqabilində, İmam Xumeyninin müqabilində mərdum rahat həqləri ola etiraz eləyərlər, həqləri ola intiqad eləyərlər hər kimdən. Bu, yəni, mərdumun yolun açır, bu müqəddəsatın yer üstündə nəmayəndəsin, yəni Cümhur İslamını yerə çəkələr, sərnüqün eləyələr. O camiədə ki, müqəddəsat olmaya, o camiədə ki, hər kimin həqq ola hər şeyi nərd eləyə, o camiədə ki, hər kimin həqq ola hər şeyin muridində azad danışa, bir camiədə ki, hər kimin həqq ola hər məzhəbi qəbul eləyə və qəbul eləməyə, Bir cəmiyyədə ki, hər kimin həqqi ola, hər murid, hər peyğəmbərin, hər imamın, hər rəhbərin muridində sözün deyə və rahat deyə, məlumdur ki, o cəmiyyə tezliklə o sistemi yerə çəkər, o sistemi nabud elər. Ayətullahlar bundan qorxurlar. Niru İntizami Cümhur İslami Əhmədi Müqəddəm bundan qorxur. Polis fəta bundan qorxur və Komisyon Ali Əmniyyət Milli bu bəhsi mezah Xomeyni çəkib alan Komisyon Əmniyyət Milli sərasərdə söhbət edirlər. Dəqiqən bundan qorxur. Bəlkə əmniyyət xətərdədir. Vəxti camənin tamam quşəsində, tamam kənar, hər yerində otobusdan tutub ta mədrəsəyə, mədrəsədən tutub ta bimarsana, bimarsana, ta danışqaha, danışqahdan da kərxanaya, hər yerdə Və hər sistem şəbəkə ictimaiyyədə ki, biləxərə İranda televiziyon və radio ki, mərdumun əlində dər, ta orada gəlib rəsmən və ələnən cok deyələ Xumeyninin müqabilində. Şəbəkə ictimaiyyədən istifadə edirlər. Hər yerdə bu bəhs hər nə qədər qabağa gedir, hər nə qədər artıq mərdum şirkət edirlər, hər nə qədər tedadi dəxalət edənlər çoxalır. Həmin qədr əmniyyət milli, yəni əmniyyət Cümhur İslamı xətərə altına gedir. Yəni, Be tor vaqi, zok demək müqəddəsatın müqabilində, tənz demək müqəddəsatın müqabilində, Xumeynini məsqər eləmək demək olar, yəni hökumət İslaminin sütununun altı yeyilir əsasən. Xumeyni rəhbər Cümhur İslamidir, Xumeyni bunyanqızarıdır, vəxti mərdum Xumeynini məsqər edirlər, yəni müstəqimən Cümhur İslamini məsqər edirlər. Vəxti Xumeynini məsqər edirlər, yəni müstəqimən Xamineyni, Rəfsəncanini və tamam bu milyarder ayətullahları məsqər edirlər. Vəxti mərdum Xumeynini cok deyirlər, yəni tamamı imarəti hökumət İslaminin müqabilində cok deyirlər. Bu bir dənə böyük hərəkət, böyük cümbeş və mənim nəzərimə kamilən siyasi
və hökumət İslamının müqabiləndir. Bu demək olar təməsxür Xomeyni, mizah Xomeyni cami İranda böyük hərəkət ki çoxdan başlanıb hökumət İslamının müqabilə və sərin qurunun müqabilə onun yanındadır, onun bəxşidir. Onun bir dənə mühüm cüzvlərindəndir. Nəqd müqəddəsat, məsxərə kərdən müqəddəsat camiələrdən mühümdür və bunu başlayıb İranda və bunu gərək idamə verək. Bunu gərək idamə, gərək tətil olmayan. Hökumət İslami şədidən alan başlayıbdır bəsla qabağını almağa. Bərən ki, beqolu özləri əmniyyət milli xətərdədir. Vəli mərdum gərək bunu idamə verirlər. Hər rəvişlə olubdur idamə verirlər. WhatsApp-la, Viber-la elam ediblər, bunları kontrol eləmək olar. Vəli mərdum xəllaqdırlar. Mərdumun cürbəcür ibtikarları vardır. Cürbəcür yorularla yol açarlar ta bu mizah Xomeyni bəsla idamə verirlər. Gərək idamə verirlər, gərək qət olmayan. Böyük bərəkət başlanıb gərək qət olmayan. Mən bunu istəyirəm deyəm ki, mən mütməyənləm. Hökumət İslamı ilə oturubla fikirləşirlər. Həmin komisyon əmniyyəti millidə özləri bilirlər. Özlərin ki, bunlar eləyənməzlər alladala. Məsələn, ələn deyirlər, mətrəyirlər ki, bu bir dənə bəsla məşquq bir şeydir. Bunu istəyirəm deyəm burada. Ələn Cümhur İslamının içində cinahların ortasında bəhs olubdur. Bəhs olub ki, quya bu məşquqdur. Əslən, mərdümə rəbdi yoxdur bu coki demək Xumeyninin müqabilində. Quya islah tələblər, ya həmin milli islamilər, həmin olar ki, hökumət İslamını bunyan qoymağında bilə xələ dəxalətləri vardır. Ələn məğzubi bir bəxşi hökumətdilər. Yəni, bəxşi yəsə hökumətdilər və ələn bilə xələ zahirən doğman islah tələb zahirən opozisyondular. Bunlar bunu yola salıblar, məsələn, sayt-ı kələmə. Ətrə eləyib. Və ta bu tərhilər yol açala özlərinə gəlib Viber-si ya WhatsApp-ı tətil eləyələr o telefonları mesela ya Facebook-ları tətil eləyələr, filterin qoyalar. Ələn bunu deyirlər ki, quya bu mərdümə mərqud dər, mərdüm dər ki, Xomeyni məsxər eləyir, Hökumət İslaminin bir bəxşi bu işi görüb, yol aça sərqub eləyə, məsələn, islah tələbləri. Mənim nəzərimə bu puşdur, kamilən çərtdir bunlar deyirlər. Yəni, bunlar dəqiqən bir bəxşi hökumətdirlər, islah tələb adında, vəli bunlara Xomeyni özü müqəddəsdir. Bunlara Xomeyni mühümmüdür. Bunlara müqəddəsat-ı İslami dəqiqən Hökumət İslaminin o biri cinahı kimin müqəddəsat-ı İslamidir ki, bunları hökumətdə saxlamaqda bu olmanı əbzar həməşə istifadə olunubdur, roşəndir. Ona görə bunlar da qorxurlar, həmin islah tələblər də qorxurlar. Vəxti mərdüm vəsi surətdə Xumeynini məskərə eləyirlər, yəni islah tələbləri də məskərə eləyirlər. Yəni, təmamı o cərəyanlar. O sazımanlar, o qruhlar, o şəxsiyyətlər ki, fərq eləməz islah tələb, qeyri-islah tələb adına müqəddəsat-ı İslami ilə caməni əziblə, dağıdıblə, leh eləyiblə müqəddəsat-ı İslami ilə 35 il mərdumun zindəqanının təbah eləyiblə yəni mərdum onların müqabilində, hamısının müqabilində cok deyirlər. Hamısının müqabilində təməsür eləyirlər və demək olar, onların müqəddəsində təməsür olur. Ona görə bunlar deyirlər, məşquqdir. Səy eləyirlər, bu vəsi cümbəşi mərdümdən ayrala, deyələ mərdüm deyirlər. Dərhal ki, biz bilirik, dəqiqən mərdümdür və dəqiqən mərdüm bu bəhs eləyiblə, bu bəhs qabaq. İcazə verin, mən bu bəhs qabaq var. Burada bir telefon oldu, mən görmədim. Dəhər sürət, mən bunu istəyirəm, deyəm ki, istəyirdim bunu deyəm, Hökumət İslamı əslən, əgər yadınızda olsa, keçən həftələrdə bir dənə weblog nevis bənamə Ərəb Sorxi, Sohel Ərəbi bəraş, Sohel Ərəbi ni edama məhkum elədilər. Qabaqdan tutmuşlar bu cəvanı,
Tüm Facebook'da bu cavan bir sözler yazmıştı, peygamberi nəqd eləmişdi. Bunu tutupla, bunu edama məhkum ediblər. Bunu nəcat vermək üçün əvvələn çox gərək təlaş eləyə. Böyük kampeynlər gərək qoyaq Rövşəndə. Elan qoyulubdur, tamam dünyada başlanıbdır. Bəli, calibdir. Bir nəfər, bir camiədə mümkün de özü müsəlman deyir. Əslən, İslamı qəbul eləmir. Məlumdur, ona müqəddəs deyir. O adam ki, İslamı qəbul eləmir. O adam ki, cinayətlərin bunların görübdür. Məsələn, İranda görüb Allah-u Ekber adıyla şikəncə eləyiblər. La ilahe illallah adına şikəncə eləyiblər mərdumi. Allah-u Ekber adına qızlar adından da təcavüz eləyiblər. Bu İranın tarixindədir. Ya elan Daiş İslam adına neler görür? Aslında İslamı koyup kenara, məlumdur ki ona Peygamber, Muhammed, heç biri bunlar müqəddəs deyirlər. Sual budur, aya haqqı yoxdur intiqad eləyə? Aya haqqı yoxdur, məsxər eləyə hətta. Məlumdur, İslamçıların tərəfindən yoxdur. İslamçıların tərəfindən heç kimin haqqı yoxdur. İslamın heç quşəsinə deyə Besla Balay Çeşmət Əbruz. Məlumdur. Bəli, o insana ki, Rövşəndir. Tamam caminin gərək haqqı ola. Tamam caminin gərək haqqı ola. Hər quşəsinə caminin intiqad eləyə. Elan bu Suheyl Ərəbini bunlar ve xatirin ki, bir dənə Ayətullah, bir dənə Qazi Şər fikr eləyib, təfsir eləyib ki, bunun söhbətləri əleyhi Peyğəmbərdir, edama məhkum eləyib. Vaqən bu işi niyə görürlə bunlar? Vaqən o Qazi Şər, o sistemi qəzayı, məsələn, fikir eləyirsiniz ki, narahat olubdur, biri gəlib Peyğəmbəri nəqd eləyibdir. Vaqən dəlil nə mənədir? Siyasi dəlil nə mənədir bunun? Bu işləri görürlər, qabaq da görüblər bunu. Səlman Rüşdinin macerasında Kamilən yadızları nəcr oldu, niyə əslən bu işi gördülər? Kamilən cavab budur ki, siyasidir. Xümeyniyə, Xamineyyə və Hükumət İslamiyyə bir dənə cəvani, bir dənə weblog nevisi bir xatirə nəqd-i İslam edama məhkum eləmək kamilən zəmini mənfəəti vardır. Hətta özlərinin nəzərində məsələ müqəddəsat dəyər, məsələ müqəddəsat zəminidir, məsələ pullarıdır, məsələ sirvətləridir, məsələ hükumətləridir. Bir dənə weblog nevisi edama məhkum eləməklə dərəqiqət deyilir ki, hər weblog nevis gəlsə, İslamın müqabilində dayansa, hər weblog nevis gəlsə, hükumət İslaminin müqabilində dayansa, Cumhuriyyət İslaminin müqabilində dayansa, bunu biz məhkum eləyik edama. Yəni, o biri weblog nevislərin qabağını alarıq. Dəqiqən bunu hükumət İslami o zaman ki, Səlman Rüşdini, Xümeyni, Səlman Rüşdis Şəhrvənd İngilistanıdır. Bir xatiri bir dənə roman elam elədi, mürtəddidir və hər kim gəlir, hər müsəlmanın vəzifəsində öldürə. O zaman dəqiqən bilir ki, bu işi niyə gördü Xümeyni? Nə hədəflə bu iş gördü? Xümeyni elam elədi, müqəddəsat İslam'a tohin olubdur. Bəli, nə hədəflə bu iş gördü? Zindanlarda iki dəfə qətlam eləmişdi. Kanal cəzi buyurun, söhbət edin. Söhbət edin, mən əvvəl mütəvəzzə olum ki, səhsiz qəşək gəlir ya yox. Alo, ağay İbrahimi, mən Türkiyə vələt deyilsəm, əşqə nə dərə bu qarşı söhbət qonu? Bu söhbətə mənə fəhmidin şəmə? Müqəddəsat o Xomeyni, o Şükrəy Xomeyni. Əcazə bedin şəmə yə bardı ki zəyin bizənim, mən benim telefon zəyin bizənim, son bərnamə Türkiyədə hər sədə imdəz. Buyurun, söhbət edin lütfən. Mən mütəvəzzə olum, səhsiz gəlir əvvəl. Alo, salam. Salam, buyurun, söhbət edin. Hazı yaxsı da İbrahimi. Çox məmnun sizin halınız nəcirdir. Arəş amuzam oran. Arəş, çox xoş gəlibsən bərnamiyə. Çox xoş aləmət, mən söhbətlərinizə qulaqsın. İbrahimi, mən neçə həftə dolubadal zəhvür edim sizə. Əssə, fəqət iş qalıbdır. Bilmirəm, cəriyan nə mənə idi. Bəli, müşkül qabaq, stüdyoda müşkül vardı, üzr istəyirəm vaqəm, bu müşkül ayrılarına da qabaq gəlibdir və eləyənməyiblər.
Vağan üzr istəyirəm də əzab bu gündən o cür ki bəlli edir düşünürüz. Mən dedim ay zahmət, sonra mən qopsuz zəhvli tamasa. Nə, müşkül vardı, çoxları bunu deyirlər. Biləxərə zəhvli olmamışlar. Ələn xoşbəxtlənə vəsl olubsan, mən ətmən qulaq açıram söhbətləri verir. Xoşbəxtlənə vəsl olubsan, yaşayasan səni, çox sağ olasan. Əgər deyə bilsin, hangi məntəqədən zəhvlisən və de, nəzərin nə mənədir? Müqəddəsatı nəqd eləmə hər kimin haqqıdır. Hər kimin haqqıdır. Sizə zəhvlmişdim bu ağam söhbət edin. Bəli. Kamiləm. Ələm istəyirəm soruşam. Bəli, kamiləm. Xoşalam söhbət elə. Nəzərin nə mənədir? Bu ağam məhbəsiz var. Müqəddəsatı nəqd eləmək ayıb rəhəm. Millətin haqqıdır. Necə ki bu kəsif mallar, bu mındar mallar özünə icazə verir. Hər məzhəbin mordində söhbət eləyə ki, heç ayıb rəhəmi. Bunlar qossaqlığı həddindən geçidiblər, özlərinin cürəti veriblər. Məsələn, bir dənə becünah və hainə hətta nəqədinin qanını töküblər. Bizim yana haqqımız yoxdur. Bunların o kəsif məsəfləri nəzd eləyək. Bunlar amma kər-kəsin istəyir qanını tökür. Ayrı bir dəcərənd işçi var, onun qanını töküblər. Bu kəsafət Xumeyni və onun yolunu davamə verənlər ki, Xamini idi, hamısı mikrob, kəsafət. Səsim gəlir ayıb rəhəmi. Qəşək səsim gəlir, hətmən. Səsin çox qəşək gəlir. Bəli, ayıb rəhəmi. Bunlar nə tənha, fəqət dediyim kimi, özləri nəqd eləsə genə adam zəd eləməz. Bunlar qan çəkirlər öz məramlarına, öz məzhəblərinə. Amma biz bu çəkki kimizdən ala bilər ki, biz bunların məzhəbin bulaq məsələni nəqd eləməyək, ya məskər eləməyək, ya ona coş düzətməyək. Bir dənə də icazə versə, coş deyim bu meniyə. Hətməndir. Deyib günləri, ay İbrahim, Xumeyni gedir, döhtürün yanına zəxmədəsi vardı. Deyir, döhtür deyir, turşudur, xiyar şurdur, şor gəza yeməyəcəksən, mənbərə də çıxmayasın. Deyir, olsun, o şoru yemərəm, turşunu yemərəm, mənbərə niyə çıxmayayım? Üz istəyirəm, bağışlayın. Deyir, orada yekə poxlar yiysən, mədən zərəri vardı mənbərdə. Okey, çox gözə. Bu, ələm, buyur, idamə ver. Bir dənə də ayrı coş vardı Xumeyniyə. İyi bir günləri Xamineyi Gedirzada bir mərzlik tutur, mərəz tuturu. Gediri Xumeyniyə deyir, bizim imamımızsan, böyümüşsən, sən bizə şəfa ver günə. Deyir, oradan bir səs gəlir, deyir, Xamineyi, mən işim o da İsal İstifrağa şəfa verim. Sənin mərəzin mən əlimdən gəlməz, sən gəlçidə sən Məşəddə İmam Rızağın yanına. Mən fəqət İsal İstifrağı eləyə bilirəm, şəfa verəm. Yəni, mərəzliyi dərəzlər ayrı bir şeymiş, çox çətinmiş. Hə, çətinmiş. Bunun fəqət Xumeyninin şəfası fəqət İsal İstifrağı xəttindədir. Kamiləm. Mən risaləsində biz bunu görmüşük, da risaləsi tamamən İsal İstifrağı burada, dəqiqən. Və Ayrəş can, bu ələn bu Facebookda ki, biləxərə bu mezarlar başlanıb, bu coşlar başlanıbdır. Ələn sənin məntəqində, o məntəqədə fəza nə cürdir? Yəni ələn... Məsələn, məcazi fəza ya məsələn, millətin öz söhbətləri? Millətin özünün söhbətləri, hətta məcazi fəza biləxərə hamısı da hər ləhazdan nə cürdir? Mən Azərbaycanı qərbidən uzağım oran tutmətdə xoq. Okey. Özür cəriyandasınız, məsələn, Azərbaycanı qərbin məzibi məntəqədir, kürdü də çoxdur. Ələn, o cavanlar ki, məsələn, bu kəsif inqilabdan bu yana, məsələn, mütəvəllid olublar, həm şiə, həm sünni. Ay İbrahimi, əcib surətdə, foqladə surətdə, yəni qabili təhsindir, məzhəbi qoblar qırağa. Hətta, məsələn, sünnilər özləri görsən, Öməri məskəri eləyir. Məsələn, öz xəlifələri məskəri eləyir, Məhəmmədi məskəri eləyir, ya şiələr. Çox foqladə, yəni deyirəm, qabili təhsin bir məsələdir. Çox gözəl məzhəb ilə qabağa gəliblər, kuçiklərin təhsibi məzhəbləri yoxdur. Nə namaz qılırlar, mən özümə mayıb qayımı. Ömrümdə mən dəstəmaz almışam, nə namaz qılmışam. Hətta xidmətdə də dedilər, namaz qılarsan, dedim, qılmıram. Məni 2 il biqari çəkdilər məndən. Belədir. Bu ki, ələn deyirsən, bu fəza, xob, cavanların içindədir, roşəndir, vəli bu fəza umumiyyəti vardır. Bunu çox calibdir mənə ki, deyəsən, qeyrət cavanlar bu fəza ki, məhzəbdən vaqən mərdum ayrılıblar, nətən ayrılıblar, müqabilindədirlər. Mən ayrı bir telefonum var, icazə versin, mən bu telefona cavab verim. Kəs, buyurun.
Yaşayasan, sağ olasan, çok sağ olasan. Gətir oğlu telefonu da əsrət. Araş əziz, bağışla bu telefon elan Skype-in tərqinə mənə vəsil olur. Zimri telefon eləyə bilirlər, bilmirəm. Ehtimalən dərəsət mən gələsəni qət eləyəydim, o birisi söhbət eləyə. Çünki bilirəm ki, vəxti telefon eləyirlər. Məxsusən bizim keçən həftələrdə müşkülümüz vardı. Telefon eləyirlər, biləxərə həzinələri çoxdur, mən oncara qət olardım, çox bağışla. Vəli söhbətləri eləmişdim. Söhbətləri eləmişdim və məxsusən axir söhbətim ki, calibdir mənə. O məntəqədə bir silah, bunlar deyirlər şiə və sünni, deyirsən, mühümü dər, biləxərə mərdüm adları şiədir ya sünnidir. Hər qisməti, hər firqəsi bu İslamın biləxərə niru əldən verir. Mərdüm ayrılıbla nifrətləri var. Onlar da ki, sünni adında müqəddəsat, onların Ömərdir də hər sürət, şiələrin də müqəddəsatın bilik kimlərdilər. Məsqər edirlər rahat. Bu məsqər eləmək, dərsdə özür istəyirəm, istəyirəm, bunu deyəm ki, bu qət oldu, bir xatırı, o biri telefon da həm zaman qət oldu. Bunu istəyirəm, deyəm ki, Ayrəşin dediyi kimi o məntəqələrdə ənan fəza bu cürdür. Bu fəza şəbəkə ictimaiyə çıxıb, bunu gərək möhkəm qaba aparaq, möhkəm idamə verək. Buyurun, söhbət edin, ənan xəttəsiz. Xoş gəlibsiz bərnamiyə, müzik qoydun ənan. Çox məmnun dərəsində kurtar müzikimiz də var idi. Bu hərəkət gərək qət olmaya. Bu hərəkəti Cümhuriyyət İslamiyyə siyasi cəmbəsi vardı, Xumeyni o zamandan başladı. Vəxti Xumeyni istəyirdi, bunu deyəm, Səlman Rüşdünün əleyhinə, mürtəd adına eylamı cəng elədi ki, bunu öldürsünlə. Kamilən bu hoqqabaz bir şarlatan bilirdi ki, nə iş görürdü. Kamilən bilirdi ki, biləxərə hükumət İslami qeyr az o neçə il, əvvəl neçə ili mərdümün içində yavaş-yavaş mənfur olur, mərdüm mütəvəccə olurlar, nə cür nikbət inanda hakim olubdu və cəng, o zaman cəng bilirsiniz, təzə qutarırdı, cəngdə nə qədər insanlar öldürlər, nə qədər cavanlar öldürlər və təzə qətnam eləmişlər zindanlarda və bu fəzada Xumeyni kamilən bilirdi ki, bir fəza yaranıb ki, mərdüm uzaqlaşırlar hükumət İslamidən, Hükumət İslamı münzəv olur, Hükumət İslamı izolə olur biləxərə camənin içində. Bu şarlatan, bu hoqqəbaz gərək bir iş görə tamam dünyanın təvəccühünü təzdən cəlb eləyə. Ki, Səlman Rüşdünün əleyhinə fitva sadir elədi və çün Səlman Rüşdü şəhərvənd İngilistan idi, çün qabaq çoxların əleyhinə fitva sadir olmuşdu, məsələn, İranda, vəli o sərsəda ki, Səlman Rüşdü macərası dünyada yaratdı, yarada bilməmişdi. Bu fitvanı sadir elədi. Hədəfi nə idi Xumeyninin? Hədəfi bu idi ki, tamam dünyada təzdən o irticai terrorist İslamilər, bandılar, firqələr biləxərə vardı. Bunların təvəccühünü cəlb eləyə, özünə bu umanı rəhbəri Cümbeş İslamı cəlb eləyə. Buyurun, söhbət eləyin. Ələn xəddəsiz, haradan zəhvürsüz? Aydanım, əzəsləm, Ayrəşəm. Ayrəş, çox hoş gəldin ya. Mən qət eləyərəm, müzahım olmaz. Bəli, yaxşı oldu gəldin, bəli, buyur. Bəli, Aydanım, mən bildim xidmətçilə, bazen doğrudan cəvanların əsrən bu zətləri qabili təhsindir. Həm şiə, həm sünni. Kurs işləri, məsələn, qədim nəsib kimin, qədim nəsibdə indi də görsəm, Aydanım ki, məsələn, bəzi təhsibatı məzhəbi var, o da azalıb. Nəsibdə özü də, yenə aynıbdır, çox əzdişi var bu məsələnin. Dəqiqən. Çox sağ ol, Ayrəşcan. İdamə ver. Mollaların özünə böyüklərin zaten məsibdəri boş qalıb da İbrahimi. Bunların indi məsibdəri kullan boşdur. Şeyniyələri nə cür vəzdədir, özləri, kəsafəkarlıqları diyanı rüsvayçılıq olub bilələrinə bu mollalara. Ki, cavanların bu ayrılmaqları çox əzdişli bir məsələdir. Çox rejimin ağzını sındırıb bu məsələ. Ki, məsələn, cavanlar nədir? Hətta özləri, ayətullahları, müştəxurları ki, hey, eylam edirlər, bu bizə zəngi xətərdir, məsidlərimiz boşdur, cavanlarımız sus, iman olubdur, filan olubdur, iman olubdur. Da öz düşən bazarları yavaş-yavaş yığışlanır. Dəqiqən, Ayrəş, mən bir sualım da var səndən. Sənin məntəqində, ələn biləxərə bu televizyon bir müddət müşkülümüz var idi. Ələn nə qədər görürlər televizyonu, nə qədər xəbərin vardı sənin? Mən özüm həmməşə sizin bərnamələrdə baxıram, dostlarıma da deyirəm. Hətta məsələn, ay İbrahim, cəmdə olubdur məsələn,
Ne bağırha oturmuşuq, bərnamədə baxmışıq, sizin öz bərnamədə, ya məsələn, ayda həmkarlarının, ayı baharının, ayı kəriminin bərnamələrinə doğrudan, məsələn, görmüşəm, xoşları gəlib bərnamədən. Dumbal edirlər bərnaməni, çox, məsələn, sözlərdə, o həqiqətlərdə, əksərə, məsələn, çox çətin, məsələn, adam olur ki, məsələn, zəd eləyək. Bərnamələri fövqəladədir və mənim öz dostlarım da 5-6 nəfərlərinə demişəm, özləri oturublar, bərnaməyə baxıblar, doğrudan, yəni, o sözlərdir ki, məsələn, nəsli cəvan istəyir. O xasələri, deyirsiniz, o zəhmətləri çəksiz kullən nəsli cəvandan istəyirdi. Hamısı da yaxşı, mən öz dostlarımın içində deyirəm, çox gözəl bərnamədəsən, vaqəni təhsin edirlər. Yaşayasan, sağ olasan, araşsan, çox sağ ol. Qurbanam. Buyurun, söhbət edin, Əlan Xəddəsiz Bağışının, Əlan biri danışırdı, mən gətirilmirdim, dərhal söhbət. Buyurun, söhbət edin. Alo. Alo, buyurun, söhbət edin. Allah aşkına. Bəli, mən gəldim Səlman Rüşdiyə təzdən. Xob, istəyirdi tamam dünyada teröristlərin, İslami teröristlərin təvəccühünü təzdən cəlb eləyə, Sarısada vücuda gətirək gətirdi də bağın. Biləxərə o əqəbmanda mürtəci İslamiləri bəhsiz eləyə. Həməşə istəyirəm deyəm ki, vəxti bunlar əl qoyurlar bir müqəddəsatın üstünə, forən bunu bilək ki, bunların bir dənə mənfəətləri xətərdədir. Bunların bir dənə mühüm mənfəətləri yer üstündə xətərdədir. Əgər Hökumət İslami bu anvanı misal, cəngi qutarırdı, bilirdi ki, cəng qutarandan sonra 8 il mərdimin cavanların yollayıbdı, nabud eləyibdi, aradan aparıbdı, xanəvadələri matəmə salıbdı. Bilirdi ki, o zaman cəngi qutarandan sonra, çünki cəngin adı ilə Hökumət İslami mərdimi səyirirdi xəfəliyə uzun zaman. Hər kim etiraz edirdi, aclıqdan, hüquqsuzluqdan, vəziyyətdən etiraz edirdi. Biləxərə forən bunun qabağını, bunu gördülər ki, Əlan cəngidir, düşməni xarici vardı. Buyurun, söhbət eləyin. Əlan Xəddəsiz, lütfən, ha tərəfdən zəhvuruz. Alo. Alo, buyurun, söhbət edin. Alan, səhsiz gəlir, müntaha söhbət eləmişsiniz. Salam, ağa İbrahimi. Salam, ərz edirəm. Səhsiz aşınadır mənə. Ağa İbrahimi, həmkarı şuma mənə qəd məkənən, bədruğəm məkən, fəş dədi, bəzəbani kərdi. Şuma çütür azadi xayiyyəsin? Şuma nəha, həmkarı şuma. Nə xayiş məkənəm. Mən dərsəm, mən dərmədə bərnəmə şuma çizi nəmidənəm, vəli ما 6 روز برنامه فارسی داریم 6 روز دیگه شما اونجا زن 6 روز من ازت میکنم هر 6 روز من ازت میکنم دیگه اونا شما با اونا حل کنیم من که نمیدونم اصلا بین شما من میگم توهین کردی حرف در صورتی که من حرف منطقی میزنم آخه شما میگی آزادی اگه خب آزادی شما هم همینه مثل این حالا یه لحظه اجازه بدین اجازه من در مورد برنامه شما و با برنامه دیگه چه صحبتی بین شما رد بر شده نمیدونم الان الان وقت برنامه رو نگیرین وقت برنامه رو نگیرین الان در مورد این برنامه به فارسی هم به شما اجازه میدم چند کلمه به فارسی بگیم برنامه ترکیه به فارسی سر مزاح من دارم به شما پناه فارسی نه دیگه من مجبورم قطع کنم دیگه شما دارین بله شما دارین ببخشید من اینجا یه چند لحظه فارسی بگم این بیننده متوجه شه الان سسوز وارد بیرون صحبت کنیم من بعدا اینو ادامه میدم بیرون صحبت کنیم الو بیرون صحبت کنیم اصلا متعارفانی ادامه بریم بله ابراهیم استان گیلاندن زنگ بریم شهرستان تالشتن چوک خوش گلیبسن برنامه اولین بار فکرم تالشتن telefonumuz vardı, fikir edirəm, qabaqda bir dəfə varımızı şahid. Nəzərin nə mənədir? Mezar kulu bu bərnamənin murdunda nəzərin nə mənədir? Hayır, mən iki kəlmə istəyirəm sənə vəzif söz deyim. Buyurun, buyurun, üç kəlmə deyin, dörd kəlmə. Vəli, söhbətiniz roşan deyin nədir? Mən sənə istəyirəm ki, söz deyim. Mən istəyirəm sənə bir gecə yaxşı demişəm. Fəqət sənə istəyirəm deyək ki, mərdumu nə üçün əsamı qarar edirsən? Bu birinci, ikinci söhbətin nə mənədir?
Merduma nesin əziyyət edirsən? Bu neyin nesi çəkilməsə də? İkisə merdum qiyam ediyə, çökülə səni kapı orada törür diyə. Aa, ikimin söhbətim bu ki, istəyirəm merdum tökülə. Xumeyinin tipkəsən işi yox diyor, ölüb gelib diyor. Xey, sən hemen... Sən yerə girməsən. Çox gözəl. Alan söhbətin əgər qutardı, sual eləyim səndən. Sual eləyim, sual eləyim. Okey, Xumeyni ölüb gedibdi, vəli bir çox, çox ölüb gedənlər ki, cinayət eləyiblər, üstündə danışırlar. Xamineyi nədir? Hələ Xamineydən danışaq. O ki, ölməyib. Biz Xamineyə görə biz cavanan İran tək canımızı da verdik. Çox gözəl. Mənə deyə bilərsən bu bərnamədə mərdum da işitsin, cavanlar işitsin, nə sən niyə canımı verərsən Xamineyə? Mənim bu bərnamın bir mərdiş yoxdur. Bərnamın... Ərzişi budur ki, mərdumun vəxti istəyirsən gələmək. Xob, cavab vermədin ki, yoldan... mənim sualım budur. Ələn işləyirsən sən, işləyirsən, işin vardır sənin? Mənim 10 ildə işləyəm. Oğun nə qədərdir? Ayda... Onu verim sənə bu, dağı... Ayda oğun nə qədər dəramədun var? Ya? Dəramədun nə qədərdir? Mənim ayda 3 milyon dərəmədim var. 3 milyon dərəmədim var, çox gözəl. Bu nə işdir ki, bu cəvanlar ki, ələn işləyirlər ayda 200 min, 300 min alırlar, bunlar da gedərlər o işi taparlar. Nə işdir bu? Kim dedi cəvanlar 200 min? Cəvanlara hər gün 200 min var tərzi deyilir. Bu cəvanlar kimdir? Bu cəvanlar, həmin cəvanlar gidi İranda gəzirlər, cəvanda çöldərlər. Gəzirlər dolanırlar İranda. Sən İranda yaşıyırsan? Sən özün ki, uşağın var, deyil mi? Sən İranda yaşıyırsan, ələn talişdən zəvvırıbsan, deyirsən. Bu cür deyil. Ay, bir dəqiq, icazə ver, telefonuma, mənim sualıma düz törəli cavab ver. Möhkəm, roşan cavab ver. Sən İranda talişdə yaşıyırsan, düz deyil? Bəli, bəli. Bəli, Hükumət İslamının ruznamələrini oxuyursan, ya oxumursan? Allah, bu nə sözdür? Hükumət İslamının ruznamələrini İranda var. Çox gözəl. Cavab ver, sualıma cavab ver. Xo, məcburam qət eləyəm, əgər cavab verməsin. Cavab ver sualıma. Əgər sən bir zərrə ittilan olsa cami İrandan, Cümhuriyyət İslaminin ruznamələrində hər gün elam eləyirlər. Hər gün vəzarət-i kar elam eləyib ki, cami İranda kargərlərin hüquqi 350 min, 360 mindir. Sən bunu vaqəm bilmirsən. Allah, bu nə sözdür? Bu nə sözdür? Vaqəm ki, bu Cümhuriyyət İslaminin mozdurları ilə bəhs eləmək mənası yoxdur. Mənası yoxdur. Tərəf... Buyurun, söhbət edin. Ələn xəddəsiz, lütfən söhbət edin. Əlo, səlam. Buyurun, söhbət edin. Əlo, səlam, ayrılarmı. Səlam, ərz edirəm. Fəqət Kuta ayrısı da ələn zəvvırır. Çox məmnunan bir ayrısı zəvvırır. Fəqət Roşan və Kuta deyin söhbət. Dəş, dəş. O ağır işələn zəvvırmışdır. Mən müsməhənləm o bir yerdən təmin olur. Yəni, zirəxordur. Basət dəsəd mi müsməhənləm? Allah şahitələm, mən özüm 6 aylı bekaram. Hanı var, iş əsəm yoxdur. Var, sən o bir söhbət sözlü deyil. Var, sözlü, hava söz varmış. Əziz, əziz, əziz tamaşaq, sən ha? Hep qamari gözləri verir. Səlam, 6 milyon bekar vardır. Əsən, o bilmirəm, hardan deyir. Nədir deyir, ayda 3 milyon. Bir dənə mühəndisindən məşəhət, ələn ayda 3 milyon alan var. Dəqiqə. Sən haradan zəvrisən? Mən Təbrizdən zəvrimişəm. Mən kamilən müvafiqəm. Bəllidir ki, bir yerdən o... Bəllidir ki, kamilən söhbətlərindən, danışırından bəllidir. Xamineynin yolunda istəyir can verə bəllidir ki, kimlərdilə bunlar? Dəyərdən o cürdür. Əsən, mən bilməm haradan deyir, bunu işləyirəm. Mənə bir saat işləyən biri, 3 gün işləyirik, 10 gün beşarıq, 1 ay beşarıq, hər tərəfə də gedirik. Bəli, bəllidir niyə beşarıq, bəllidir. Bəli, buyurun, idamə verin. Bu bir dənə caminin bir möcəlidir, məsələn, imkanatla rəsmınla, məsələn, qarxanada. Sən Azərbaycana, sən sərmayə qızarıq elə bilən, istəyir Azərbaycan. Dedirlər, məsələn, Fasqlara, İsvahana, Şiraza, bu yan ismətlərə çox təbir qayılırlar da. İcazə verin, mən sağ olasan, çox sağ olasan, mən burcusuna cavab verim. Buyurun, söhbət edin, ələn xəttəsiz, Kutat telefon edin, lütfən Kutat danışın, çünün ayrı telefonumuz vardır. Bəli, buyurun, buyurun, söhbət edin.
Əziz tamaşaçılar, üçün alan bu telefon, bu Skype tərqindən vəsb olur. Zimli söhbəti ayrı telefon olur. Lütfən səri danışın, biləxələ, o birilər telefon. Buyurun, söhbət edin, nədən xəddəsiniz? Alo. Buyurun, söhbət edin. Salamın üçün. Salam, sağ olasan. So, haradan zəhvrisiniz? Mən Azərbaycandan zəhvrmişəm. Nəzərin nə mənədir, söhbətin nə mənədir? Bu bərnamə kələn İranda başlanıb, cəvanlar, meza, biləxələ, zok deyirlər, Xumeynin əleyhinə. Bu, mənim nəzərim bu yaxşı bərnamədir, əgər idaməsi olsa. Nə lazımdan yaxşıdır, niyə fikirəsən yaxşı bərnamədir? Mezah eləmək Xumeynin niyə yaxşı bərnamədir? Bəli. Tənz demək Xumeyninin müqabilində niyə, mənfəəti nə mənədir mərdümə? Buyurun, söhbət edin, alan xəttəsiz, lütfən söhbət edin. Bəli, telefon qət oldu. Dərsət, mən fəqət amaçlarından bunu istəyirəm ki, telefon eləyirsiniz, səri söhbət edin və bərnamənin üstündə danışın etmən. Dedim, İranda elan bu vəsi surətdə Xumeyninin məskərə eləmək dər həqiqət tamam Cümhur İslamını məskərə eləməkdir. Tamam Cümhur İslamının müqabilində bir növ elanı cəngidir. O biri 15-lər ki elan vardı edamın müqabilində təbiəti nəcat verməyə görə ya kargərlər etisablardadırlar. Məsələn, Bafq yadızdadır kamilən keçən həftələrdə 5000 mədənçi nə cür etisab elədilər və nə cür Hükumət İslamının cürbəcür biləxələ sərmayədarlardan tutub ta cürbəcür dəstqahı intizami əmniyyəti səylədilər, kargərləri sərkub eləyələr, bəli kargərlər möhkəm dayandılar, xanevadələri gəldi, kömək elədilər və o mədəni şəhər, o kargəri şəhərdə 5000 nəfər müdavim mübarizələrin idamə verdilər və nəhayətən də müvəffəq oldular Hükumət İslamını və sərmayədarı vadar eləyələr, ədnişini eləyələr. Bunların hamısı bu etirazların yanında ələn bu 15-i təməsxürü Xomeyni. Be istilah səcayayı Xumeyni ya mezah Xumeyni bir dənə mənim nəzərimə böyük bir hərəkətdir. Çün dəqiqən səy eləyir o sütunları ki, hükumət İslamı düzəldibdir, bu kəsif imarətin onun üstünə qoyubdir, yəni müqəddəsat. Müqəddəsat, biləxərə imam, peyqəmbər, imam Xumeyni, imamın növçələri, rəhbəri Əzimuşşən, cürbəcür müqəddəsat düzəldibdir. Bu müqəddəsatda mərdum vəxti vırırlar, dağıdırlar, yəni kulli imarəti İslamını dağıdırlar. Yəni, dər həqiqət demək olar, hükumət İslamının payələrin sus edirlər, payələrin zəifləndirirlər. Müqəddəsata həmlə eləmək, məsqər eləmək, tohin eləmək, nəqd eləmək mərdumin həqqidir və tamam hükumətlər ki, məmulən cürbəcür müqəddəsatları vardır, cürbəcür şeyləri müqəddəs adına saxlayırlar və mərdumun ağzını bağlayırlar. Dəqiqən bir xatırı hükumətləri, bir xatırı pulları, bir xatırı imkanatı bu işi görürlər. Buyurun, söhbət edin, alan xəddəsiz, lütfən söhbət edin. Bəli, qət oldu, telefonunuz əziz tamaşaçı dərəsində bilmirəm nə qət oldu və Beqoli ki, qabaqçı telefon edənlər bu hərəkət gərək devam tapa. Bu hərəkət gərək idamə tapa, bunu gərək gətirəməyək. Buyurun, söhbət edin, əlan xəddəsiz. Gərək idamə tapa. Bərən ki, və dəqiqən bir xatırın ki, idamə tapmağı. Bilirsiniz, nəcr olub əlan? Hükumət İslaminin dördü dəstəsi hər tərəfə baxırlar. Lütfən buyurun, söhbət edin. Fikirəm, telefonunuz bir işqalı vardı, qət olur münəzzəm. Alo, buyurun, söhbət edin, ələn səhsiz gəlir. Buyurun, söhbət edin, ələn xəddəsiz, ələn ayrı telefonda, o qabaqçı telefonun müşkülü var. Salam ərz edirəm, buyurun, söhbət edin. Çox məmnun. Bəli, mən icazə verin, mən Salman Rüşdü üstündə danışdım və o weblog nəvəz ki, əlan
məhkumlu bu onun üstündə danışdım. Sizə bunun üstündə təzədən gəldə söhbət edək. Buyurun söhbət edin Alan Xəttəsiz. Lütfən səri danışın üçün ayrı telefonumuz vardı. Bəli, buyurun. Bəli, buyurun Alan, səssiz gəlir. Lütfən idamə verin. Onun sözü dağılmışdı, o ağır kabineyin öz balalardı. İçeri bir daha yoymuyordu. Bəli, idamə verin, idamə verin. Xumeyninin deyilsən öz adamlarıdır. Bəli, bu tamaşaçımız dərəsində gəldi o, narahat o talişdən, zəhvrandan ki, quya biləxərə 3 milyon dərəmədi vardı, çox da rahatdı xülasa. Və bu cür dedi ki, quya bu söhbətləri ki, biz eləyirik, mərdum qiyam eləyərlər, gəlirlər, bizi tutalar. Bilmədim, biləxərə bunun mənası nə mənədir. Sual budur, Əlan, müqabilimizdə. Mən bunu vağən istəyirəm. Sözdəki gəlisiz, ürəzin sözünü deyəsiz. Mən deyirəm ki, Xumeyni səhlidir, Xamineyi səhlidir. Heç camədə heç şey gələn müqəddəs olmayan. Bilirsiniz ki, vəxti elam olur bir şey müqəddəsdir, yəni onun müqabilində heç kimin həqqi yoxdur, heç söz deyə. Yəni o müqəddəsin müqabilində heç kimin həqqi yoxdur tərpəşə. Və dediyim kimin, hökumət-i İslaminin çox müqəddəsatı vardır. Ki, əlbəttə, Əlan bəllidir ki, bunlar özlərinə fəqət müqəddəsatdır, mərdümə dəyir. Mərdümə dəyir. Mərdüm Əlan İranda dəqiqən bir xatirin ki, İslam hakim oldu. Dəqiqən bir xatirin ki, şəriət qanunu hakim oldu. Dəqiqən bir xatirin ki, ayətullahlar hakim oldular. Nişanı-hayı xoda ayətullahlar hakim oldular. Dəqiqən buna görə ki, gördülər 35 ilin içində şəriət bir camədə hakim olsa, o camənin başına nələr gətirə bilər? Şəriət bir camədə hakim olsa, bir dənə cəvanı tamam işdən qoyublar, arzuların kəsiblər, şadlıqdan məhrum eləyiblər, gedib bir dənə midat bir dənə mağazadan götürsə, bir qolu özləri sağ əlin, sol qolun, sağ ayağın, sol qolun kəsirlər. Həmin o adamlar kəsirlər, həmin o cəlladlar kəsirlər ki, özləri milyard-milyard tamam bahilarda ilə sərmə qızarlıq eləyiblər. Həmin o cəlladlar, o besla oğruların əlin, qolun kəsirlər ki, özləri neçə milyard dolar şümşi tələ Türkiyədə qaçaq eləyirdilər. Və bunların hamısının şəriəti İslaminin qanunu ilə əncam verirlər. Və bunların hamısını mərdum görür. O milyonlar cəvan ki, Əlan ehtiyada çəkiblər. O milyonlar cəvan ki, Əlan bekardılar. Gecə günüz təşkilində iş tapala tapa bilmirlər. Əgər də iş tapsalar, karxanadar, sərmayadar pullarını vermir. Ya əgər də pullarını versə, 6 aydan sonra, 7 aydan sonra cürbəcür bəhanələrlə salır leşiyə, ta təzdən o birilərini gətirərlər işə və məhrum kamilən işdə saxlayalar. Bedunun ki, kuçiklərin imtiyazatları olar, kuçiklərin mənfəətləri olar. Yəni, bimeyə bikarları olmaya, bimeyə dərmanları olmaya, üçün biləxərə bu kargərlər bəllidir, nə qanunla istiqdam olurlar. Buyurun, söhbət edin. Əlan Xəddəsiz, lütfən səri söhbət edin. İbrahim, mən əzət istəyirəm. Mən məcbur oldum canım Xəddəyə. İcazə versəz, bir dəqiqə vaxtım. Hətmən buyurun, hətmən buyurun. Araş, buyurun. Allah zarmasın. O mozdurun cavabını istəyirdim deyəm. Biz özümüz, havaq dövrə, həm yarışırıq dostlarımızla, kanalə cədidin bərnamələrinə baxırlar, təhsin edirlər. İndi tək və təki. Dururlar, deyirlər, bu sözlər bizim sözlərimizdir, bizim ürəyimizin sözləridir. Mozdur, kim gələcəkdir Ayi İbrahimini bərfəz terör eləyə? Və sən o sözlər nə mənədir? Kəsafət. 3 milyonu sən haradan gətirirsən? Və sən utancınla hətta əgər təhmil eləyəmirsən? Təhmil eləyəmirsən ki, bu televizyon roşəngərliyi eləyir? Təhmil eləyəmirsən ki, cavanlar ayına? Təhmil eləyəmirsən ki, kəsib məzəbzi qorxlar qulaqala? Hətta əgər danışmacınla. Hətta əgər gəlib o sözləri danışır,
ağzından geç olmuyor. Rehberin de ağzından, Xamenei'nin de ağzından geçer bu sözler. Cavanlar hamısı, bu azadi xalqları, Möhsin İbrahim ola, Əsgər Kərim ola, Siyamış Bahari, kulli həmkarların istəyirlər, ürəklərində yer atıblar. Ona kimi kəsafat özün satıbsan, sən nə vicdanın var, nə şərəfin var, sən bir dənə mozdursan, bir dənə canisən, bir dənə kəsafatsan, mühəndisi Omran Fogilisan salıbdır, 1 milyon hüquq almır, bu da 4 aylarla hüquq yubanır, sən 3 milyonu aradan gətirsən, mozdur. Ve sen şerefin yoktu, utan. Hattelden kanalı verdilerin, ha? Tahammül edemiysen, fişar gelir. Amma da kutuldu. Yavaş yavaş ömrünüzü attı, ahir, son günlerizdi. Ay İbrahim'im Hazreti. Yaşayasan, evet, çok yaşayasan. Senin kimin bu danışanlarımız var İran'da. Ve sözler. Ay İbrahim'im. Sözler. Ayaştan, İsrem bunu diyen, sen orada milyonlar cevanı nevayendeli eliysen. Onlar... Məlumdur mozdurdurlar, məlumdur. Biləxərə bu caminin əqəliyyətlilər hükumətini... Fəqət mən biləyəm bundan ağrıya gəldi ki, baba, sən bilirəm mən, sən mozdursan təhammül eləyəmsən, sən təhammül eləyəmsən, məsidlər boş qalsa sən ayda 3 milyon hüquq alanmaqsan. Ya iştibar eləyəm, ay İbrahim. Dəqiqən, dəqiqən, aferin, aferin. İmam qadalarız boş qalıbdır, millət məskər eləyir, millət bir dənə mallanı göl taksim indirmir, yaman deyirlər biləsinə. Hiç gözünə baxırlar, bütün zatı pisti, rişer pisti. Sən Möhsin İbrahim'e özü kisərdir, sən tükünə də dəyənməsən. Yaşayasan Araş, çok sağ olasan. Kirləri zarmatın, çok memnun. Yaşayasan Araş, sağ olasan, çok sağ olasan. Çok sağ olasan. Aziz tamaşaçı, Elan Xəddəsiz, lütfen söhbət edin. Buyurun, söhbət edin. Bəli, idamə verin, mən mütəvəccə olmadım. Səsiz qəto vəsl olur, bilmirəm nə dəlili var, telefonunuzun müşkülü var, dərər sürət məcburam bu biri telefona cavab verən. Buyurun, buyurun, söhbət elindən qəddəsiz. İn hükümetleri diktatora gittiler, mikan in nabarabları da təhmil kurarlar, hukuk... Nəzər şuma, bəbəxşin, şuma az koca zəyimiz, nəzər şuma dəmrudu bərnamı çiyir, lütfen sərin. Hala farsi hem sohbet mikanim, mən icazə midəm, hayat bezənim. Nəzər şuma dəmrudu, in bərnamı Mezah-ı Xümeyni, Məskəri-i Xümeyni çiyir? Ben az Tehran zeng miydim, ben de modern mozu bernami mıkan sohbet kunan. Ben degen, bir hükümetay faşist o cani ki mıkan in naberabeyi ro tahmil kunan mesela hukuki yek şişon yek harabız diye katkı farklı mıkan tahmil kunan. Mesela aran 600 hezar tuman tayin kerdim, bayat in mukaddesatı taşta başın, az in mukaddesat in istifade haro mikonan. در نتیجه ما باید این مقدسات رو از بین ببریم. حق مسلم ماست که به محمد و خمینی و نمیدونم علی و عمر و اینا نفت کنیم و مسخرهشون کنیم که ماهیتشون رو روشن کنیم که اینا پوچ قرآنی که اومده قتل انسانها رو مجاز شمرده بردهداری رو مشروعیت داده. آیا دیگه مقدس این کتاب؟ آیا دیگه میشه من به این کتاب احترام بذارم؟ آیا حقم نیست از این کتاب نقد کنم و مسخرشم بکنم؟ و خیلی چیزهای دیگه. آیه 23 و 24 سوره نساء ازدواج با مادر. کوتاه بکنید، من الان دو تا تلفن رو خط کوتاه بکنید. هر حال خمینی ها و محمد ها حق ماست که مسخرشون کنیم، اگر نکنیم اینا به این وسیله زنده باشین. زنده باشین، دستون در نکنه. بیرون بیرون صحبت کنید. بله بفرمایید. بیرون بیرون صحبت کنید. دیدین بی تانشام دا بیرون صحبت کنید. فقط کوتاهتون الان اوبر خط مشغوله. آیا باکیم برا بله که ایران علیه نتانشم اون معنی یا نمنه اینه یده یارم دارم اشتردن ال تکیم. Bax, budur nə İranı təhsil edir. Daru dəstələr bəsiz olubla, vəzarət ittilatdan bəsiz olubla, çün Xumeynini məskərə eləmə, məlumdur, bunlara qətərdir. Buyurun, söhbət edin, lütfən xəddəsiz. Buyurun, söhbət edin, mən məcburam, o birisinə cavab verəm. Buyurun, söhbət edin, lan xəddəsiz, kanal cədid, bərnaməmiz Mezah-ı Xumeyni, نقد مقدسات حق مردمه.
Mən sizə ağanın cavabını tapıb gərək mən göndərdim. O bir ağanın kimin cavabını istəsən verəsən? Həmin o ağa iki deyildim, mən bu qazalıyım. Əgər iş yoxdur, dəxti mən ona ayda 3 milyon qoyacaq. Buyurun, cavab verin, cavab verin. O ağa yenə gəlmiş deyə, mən az bu qatmayan qoyacaq. Bəli, cavab verin lütfən. Mən kim işləyəm, mən sana ayda 3 milyon qoyacaq. Sən öz oğlum. Ha, sən özün, sən həmin tanışdan zəvrisən. Mən öz oğlum. Sən özün, sən bağışlayın, sən həmin ki tanışdan zəvirdin. Deyil, ama mən aktardan zəngirəm. Mən istəyir, sən öz oğlu nədir o qalik? Kimin oğlu? Devletim. Sən öz oğlum, sən öz oğlum. Sən alan özündən danış bu bərnamənin murdunda, Meza Xumeyninin murdunda nəzərin nəmədin, Təməskuru Xumeyni. Mənim sualıma cavab vermədin, ağa izləyəm. Sən bu, alan bərnaməyə gəlibsən, lütfən bərnamənin murdunda nəzəri ödə. Təməskuru Xumeyni alan Facebookda, şəbəkə ictimaiyyədə qəvi qabağa gedir. Mərdum bu tərəqlə etiraz edirlər bu cinayətkara, etiraz edirlər o camiyə, etiraz edirlər o vəziyyətə. Sənin nəzərin nə mənədir bu murdda? Mənim nəzərimə, niyətdir ki, İranda var, heç bir şeylə yoxdur, ağa izləyəm. Nə vardı İranda, heç yerdə yoxdur? Əmniyyət İranda var, heç yerdə yoxdur. Əmniyyət. Sən alın əmniyyətli işləyirsən özün. Ya? Sən əmniyyəti qüvvələrdən sən özün. Mən fələt. Buyurun, söhbət edin, alın xəttdə. Siz lütfən söhbət edin. Bəli, bu tərəf dərə surət həkimdir. Deyir, o əmniyyət ki, İranda var, heç yerdə yoxdur. Mən soruşdum ki, ehtimalən özü əmniyyət qüvvələrində işləyib, ağan əmniyyətləri vardır. Buyurun, söhbət edin, alan xəddəsiz, lütfən söhbət edin. Ağa, bu karandaş çalıbsız, mənzuruz yəni mənə. Mənzurumuz? Mənzurumuz kanaldan yəni nə mənə? Nə mənə? Mənzurumuz nə mənədən nə mənə? Mənzuruz, prejimin... Çox gözəl, çox gözəl. İcazə ver, mən sənə cavab verim. İcazə ver, cavab verim mən sənə. Mənzurumuz bu kanalı qoymaqdan budur. Hükumət İslamını məskər eləyək, Hükumət İslamını yerə çəkə, bu cinayətkarları sərnüqün eləyək, mərdum nəcat tapa. Mənzurumuz budur. Sənin nəzərin nədir? Yox, sizin mənzunuz budur. Sizin mənzunuz budur ki, millətin hamısını əzadın işəs. Elə budur sizin. Xo, əlan mənə lütfən deyilə, bu millət əslən hükumət İslami nəndir əlan? Əgər, bəli, getdi, çünki burada da cavab lazımdır, cavab vermək olmaz. Dəhər sürət, əlan söhbət budur ki, ki mən istəyirəm siz vaqəm bunun üstündə danışasınız, Müqəddəsatın gərək zənginə gedək, bərən ki, bunlar müqəddəsatla o caməni xəfələndiriblə, səy eləyiblə əlbəttə xəfələndirələ, müqəddəsatla səy eləyiblə o caməni məhkum saxlayalı, leh eləyələ, əzələ, dağdala və özləri milyard-milyard pul çürüyələr. Kanalı Cədid, buyurun, söhbət edin, alan xəddəsiz. Buyurun, söhbət edin, alan mən... Poçtu səhnədə səsləşirəm dərsə, fəorən söhbət edin. Söhbət edin ki, az müddətdə bilə xərə imkanınız ola söhbət edəsiniz. Mən icazə verin dəyə sürət bu bəhsi. Ələn üçün telefonlar bu mozunun üstündədir. Mən qol vermişdim ki, bəhsimizin ikinci qismətli Daiş və Amerika və bilə xərə Cumhur İslamının murdunda ola ki, ələn orada nə xəbərlər var. Vəli bu bəhsi Ta zamanı ki, telefon var, idamə verək və əsli sual budur ki, vaqən istəyirəm sizdə ürəzin sözün deyəsiniz. Əsli sual budur ki, mən deyirəm, hər insan mümkündür bir məzhəbə ola olmaya, adamların bilə xərə mümkündür bir şeyə etiqadı ola olmaya ki, əlbəttə bu həqlərdir, roşəndir. Və insanlar mümkündür bir şeyə hətta müqəddəs bilələr, bir şeyə müqəddəs bilməyələr, həqləridir bu. Vələ hər surətdə bir camədə, bir dövlətin həqqi yoxdur müqəddəsat yarada və o müqəddəsatla mərdumi əzə, mərdumi sərkub eləyə, həqqi yoxdur. Müqəddəsatı nəqd eləmək, məskər eləmək mərdumin dəyiqən həqqidir bu. Buyurun, söhbət edin, ona qəddəsiz.
بله. الان سوز صحبت الین، الان سوز خط دست سوز من برون صحبت الین. بله دانشجوز الان لطفا ادامه برون، چون اوبری خط الان مشغول دیم، مجبورم جواب برم اونو. خب من فعلا برنامه ایستون ندارم که دانشم خبر شده. بله الان دانشون، الان سسوز جلیر. سلام آقای ابراهیمی. سلام عرض الیرم لطفا، هاردن زبرسوز. بندن دورستان داز نیمویرم. چه خوش جلب سن لطفا، من گتل ادم اوبر تلفون نارو لطفا ادامه برم. بله در اصلا صحبت روز معلوم درده نمیل ایدی بایرون صحبت این عزیز تماشاتی الان هاردن زهر روز سسوز گلیر لطفا سریع صحبت این بهمن هستم از تهران، میخواستم یه پیام به شنوندگان کانال جدید بدم. بهمن برنامه ترکیه ولی سریع بدین پیامتون رو. خب این پیام من اینه که تحریم‌های جدید آمریکا برای جمهوری اسلامی نشان دهنده اوج فلاکت رژیمیه که زنان، جوانان و کارگران در صحنه عمل اون رو به شکست کشوندن. این تحریم ها فشار ها رو بر مردم ایران بیشتر کرده و ما میگوید تا زمانی که جمهوری اسلامی برپاست، فقر، فلاکت، بیکاری، گرانی، فحشا و احتیاط دست از سر مردم بر نمیدارد و باید این رژیم جهل و جور افتاد را سرنگون. زنده باشی، زنده باشی، زنده باشی، مرگ بر جمهوری اسلامی، زنده باد حزب کمونیست کارگری. گفت که من دیگه قطع شد اون قسمتش چون تلفن‌ها زیادن. بویرون صحبت این الان خط دست از هاردن زبروسوز. هاردن زبروسوز عزیز تماشاست، بویرون صحبت این. سال هستم، یاشی هستم، لطفا صحبت در از الیون. نقد مقدسات حق مردمه، مردم باید مردم گره الیه بلال آزاد الله هر جز استیله هر شیء موردنه دانشالله. بویرون صحبت این. صحبتوز برنامه‌نین موردنده آیا مردمین حقی وارده خمینی‌نین نقد الیه‌لر یا یوک؟ مونون اوسونده نظرز نمیلده. الان خدستوز بویرون صحبت الیون. بویرون صحبت الیون خدستوز الان. بله بویرون صحبت الیون خدستوز الان. الو الو بویرون. الان سسوز جلیل لطفا صحبت الیون. لطفا صحبت الیون سسوز جلیل الان. عزیز تماشاگران زهبرانده لطفا فورا صحبت الیون. الان بیلمیرم نه قدر فاصله وارده منم صحبتیمدن تا اوردا تلویزیون 5 ثانیه گویا چوق آزده. لطفا سریع صحبت الیون، سریع صحبت الیون چون اوبری تلفونلار درسا من مجبورم قطع الیم. لطفا سریع صحبت. بویرون صحبت الیون الان قدس. Evet, ben sualıma cevap vermedim. Hayır, sualın ne meneydi? Sen oğlu nerede var? Sen sualıma cevap verdin beni. Yok, sen değil mi? Benim sualım bu ki, emniyeti kuvvelerde sen işliysen, sen dün fikir edeceğim. Özün nerede kalırsan? Buyurun Allah'ın aziz tamaşası, Allah'ın kaddesiz, oradan zahvrısız. Alo. Alo, oradan zahvrısız. Buyurun sohbet edin, hoş geldiniz. Astara'dan vermemişsiniz. Astara'dan, çok güzel. Astara'da ne haber? Bale. Astara'da ne haber? Selamet olasınız. Nezarın ne meledi? Merdümün hakkı vardı. Hümeyni'ni ve her kimi Hamine'ni, her kimi stille nevd eliyeler, temessür eliyeler, tenz diyeler. Bale. Nezarın ne meledi? Ben nezarım bu sözcü, hayır daimi. Bale. Sen özüm deme baş şahsiyet olansa niye Hamine'ni söylesen? Hamine'ni... Hamine'ni... Alo. Bale buyurun, idame verin.
Xomeneydən qorxuyursunuz bərnamələri icra edirsiniz siz. Xo, əgər mən ələn bir söz deyəmsən, ona cavab verə bilərsən bir nəzər deyə. Mən deyim söhbətimi, istəyirəm nəzəri, istəyirəm soruşam. Bəli, dərsək Xamineynin tərəfləri gətirilədi. Sən istəyirəm soruşam ki, Xamineyi mən sizinlə deyəm cinayətkardır, əli qana batıbdır. Sənin nəzərin nəmədir? Qana batıb, yox batmıyır. Xamineyi diktatordur, gələ sərniqun ola. Buyurun, söhbət edin, nəzəriniz nəmədir bərnamənin murdində? Buyurun, söhbət edin, lütfən. Alo. Alo, buyurun. Selamun aleyküm. Alo. Buyurun, sessiz gelir, lütfen idame verin. Buyurun, sohbet edin, sessiz elan gelir, xəttəsiz. Alo. Buyurun, idame verin lütfen. Ağay İbrahim, selam. Salam arz edirəm. Buyurun, nəzəriniz nədir? Ağa İbrahim, 60% cəmiyyəti Tehran ki, farsi söhbət məkənən Azəri əsən. Xob, bərnamələm bu mürətədər. Lütfən idamə verməyin. Azəri mizən, Bəli, mən qəbl əzin ki, sizi söhbət edəsin, bunu deyim. Lütfən, 2 dəfə, 3 dəfə gəlibsən sən. Bərnamələm türki dilindədir. 6 gecə bərnamələniz var farsi dilində. Lütfən orada farsi danışın. Burada bəhslər türki dilindədir. Buyurun, lütfən söhbət edin. Alo. Buyurun. Bəli. Vəzarət ittilat alan bəhsiz olubdu. Kamilən roşəndi. Bərənki bu televizyonu yüzlər min insan alan görür. Çox-çox artıq Facebook'dan və şəbəkə ictimaiyyədən çox-çox artıq yüzlər min insan görür. Ələn mən bir xəttə açmışam, bu kanala açmışıq. Hər kim gələ burada rahat sözlərin müqəddəsatın müqabilində Xamineynin, Xumeyninin və bu cinayətkarın müqabilində deyə. Ona görə vizarət edilərəm, bəsiz olub disilə telefonu məşğul eləyəm. Buyurun, söhbət edin lütfən. Salam aleyküm. Salam ərz edirəm, haradan zəhvürsünüz? Ərdəbildən cəvirmişəm. Xoş gəlibsən Ərdəbildən. Nəzərin nə mənədir? Mərdumin haqqı vardır. Xamineyni, Xumeynini, biləxərə bunların hamısını nəqd eləyələn məskərə ilə hər cür istilə danışalım. Nəzərin nə mənədir? Nəyini, İbrahim, nə vəsildə sən biləcəm? Mən, əlan telefon vəsildir, kamilən səssiz eşidilir. Lütfən idamə verin. Atan verəm, əlan vəsildsiz və danışırsız səssiz eşidilir. Lütfən idamə verin. Bəli, bunu istəyirəm deyəm ki, roşəndir. Bu televizyon ələn üçün çoxları görürlər. Həmun ki, müqəddəsatın o buhətin sındıraq özü hökumət İslamiyyə xətərnək bir şeydir. Ona görə bəhsiz olubla kamilən vizarət ittilatdan ki, qoymayalar, söz danışasınız. Səri söhbət edin, mən də mütəvəccə olsam vizarət ittilatı foran qət eləyəcəm. Buyurun, söhbət edin. Bu özü nişan verir. Bu özü. Buyurun, buyurun. Bu ələn özü nişan verir ki, o cavanlar ki, Facebook'a atıbsız, o cavanlar ki, Viber'da, WhatsApp'da, bu şəbəki telefonlarda əlan Xumeyninin murdində cok deyirsiniz, danışırsınız, kamilən söhbətlərinizin, işinizin əsəri roşəndir, qəvidir. Nişan verir ki, bir dəlil deyir ki, Komisyon Əmniyyət Millidə ələn bəhs edirlər, danışırlar ki, bu pədidənin müqabilində beqol özləri bu həncar şikəninin müqabilində nə cür dayansınlar. Bir dəlil deyir, dəlilsiz deyir ki, ələn Hükumət İslaminin ayətullahları, Hükumət İslaminin fərmandehləri oturubla məşvərət edirlər. Elə bil bir dənə, məsələn, Cəngi cihanı başlanır, ayrı məmləkətlərdən istilə İrana həmlə eləyələr. Ələn oturubla, danışırla,
nə təhkiklə mərdumun qabilində dayanırlar, nə eləyərlər, nə cür mərdumun qabağını alırlar. Roşəndir ki, bunlar dəlilsizdir. Sizin hərəkətiniz kamilən tutub, kamilən məlumdur ki, müvəffəq olubdur, müvəffəq qabağa gedir. Kamilən məlumdur, müvəffəq qabağa gedir. Buyurun, söhbət edin. Nəzəriniz bu bərnamənin, bu söhbətlərin uğrunda nə mənədir? Bəli, buyurun, söhbət edin. Buyurun. Kamilən roşəndir ki, hərəkət tutubdur, qorxudubdur hökumət İslamını və buna görə forən oturublarla məşvərət edirlər, neynəsin nə bağlayan? Bu pədidə böyük pədidədir. Bu pədidə kamilən hökumət İslamının demək olar qəlbin hədəf tutubdur. Çün bu hökumət tamam bu kəsafətlərin üstündə dayanıbdır. Yəni bir şeyləri elam eləyibdir, mərdumun ağzını onlarla bağlayıbdır. Mərdumun ağzını bir sərin müqəddəsat adına bağlayıbdır. Ona görə lan qorxurlar, nigərandırlar. Bu bərnamədə də səyirlə kamilən bərnamənin vaxtını tutala qoymayalar. Mərdum gələlə ürəklərinin sözün burda deyələr. Buyurun, söhbət eləyin. Nəzəriniz nə mənədir? Mənim sualıma cavab vermədin. Bəli, sənin sualın yoxdur. Sən 3 milyon, 4 milyon vəzarət ittilatdan pul alırsan və ona görə get orada Cümhur İslamının kanalları var, orada danış etmən. Sizin çox kanalınız vardı, imkanınız var, gedin lütfən orada danışın. Buyurun, söhbət edeyim. Vəzarət ittilat nədir? Vəzarət ittilat, sən bilmirsən nə mənədir? Vəzarət ittilat üçün gəlib sənə arzlandı. Vəzarət ittilat üçün nədir? Vəzarət ittilat üçün gəlib sənə arzlandı. Bəli. Mən istəyirdim bunu deyəm. İstəyirdim bunu deyəm ki, kamilən... İstəyirdim bunu deyəm ki, bu məsələ ciddidir. Bu məsələ cəvanlar, ələn görürsünüz kamilən, hərəkət ki başlayıbsınız, ciddi bir hərəkətdir. Bu hərəkət mütməyən olun ki, bu hökumət İslaminin imarətinin altın boşaldır. Mütməyən olun, altın boşaldır. Və bu hərəkətə görə möhkəm, qəvi, hər tərqlə, hər yolla görə idamə verək. Bəli, buyurun, söhbət edin. Salam əleyküm, yorulmayasın. Sağ olasan, sən də yorulmayasan, nəzərin nə mənədir? Mən nəzər budur, Xamenei'nin, Xumeyni'nin nəsələn adını oraya yazmadı, nəzər pişnaz nə mənədir, axırı gedib haraya çatacaq, əlan bərnamızı görəyəm, istəyəm əlan, mən qətiləm o cavabını yeşiləm. Səndən sual edeyim, mən sonra cavabı verəm. Bəli. Buyurun, söhbət edin, xəddət üzərlən haradan zəvrisiniz? Buyurun, söhbət edin, xəddət üzərlən, lütfən danışın. Mütəəssifəm, qət oldu dərə sürət, sən təzə telefon eləmişdin, məlumdur ki, səsindən bəlli idi. Qət oldu dərə sürət, əgər mümkündür, təzədən mən zəhvır. Mən istəyirəm bunun üstündə təzədən təkid eləyəm ki, məxsusən bu bərnamə özü kamilən nişan verir ki, bəli, buyurun, söhbət eləyin. Səhsiz əlan gəlir, lütfən söhbət edin. Buyurun. Lütfən söhbət edin. Bəli. Mən fikr eləyirəm, istəyirdim bunu deyəm ki, bir ehtimal qəvi əl-an hökumət İslamidə oturubla təslim tuturlar ki, bu pədidənin qabağını nə cür alsınlar. Bu pədidə hər nə qədər vəsi qabağa gedə, hər nə qədər qüdrətli qabağa gedə, həmin qədər ehtimal bu ki,
Buyurun söhbət edin. Hardan zəvrisiz? Alo. Buyurun söhbət edin lütfen. Alo. Buyurun söhbət edin. Səsiz gəlir ağa. Salam ağa. Salam arz edirəm lütfen söhbət edin. Yolun yer. Buyurun söhbət edin lütfen. Mən məcbur oldum qət eləyəm. Dərə sürət əgər söhbət eləmişsiniz, mən məcburam qət eləyəm səni. Buyurun söhbət eləyin lütfən. Görün məhət qayda. Sağ olasın, hardan zəvrlisən? Bəli. Bu Mozduru Cümhuriyyət İslami Şəhərsindən tanışdan verilən səyliyir. Buyurun, lütfən söhbət eləyin. Selamünaleyküm. Selam arz edeyim. Lütfen söhbət edeyim. Yaxşı. Sağ olasan, sen nəcursan? Alo. Buyurun söhbət edin lütfen. Alo. Selam arz edeyim. Selam arz edeyim. Buyurun. Ben ne için Fuat'ı söhbət konam? Qablən hem zayn zədi söhbət yerdi qablən. Nə, mən sözü zayn zədəm. Dər mürdə çi mixayın söhbət xınım? Ben buradan maddeleri ki nevişlik. Ne ferma? Neydi WhatsApp bana? Ne ferma, sohbet kon. Sohbet bana. Bəli, bəli. Bəli, edame. Bəli, edame bedim. Xaste nebaşı. Mersi, xeyli memnun. Ağa nevişlik mezah Khomeini nقد مقدسات حق مردم است. بله بله. این نقد و باید یه جورایی باشه کسی بفرمایید صحبت کنین. بویرون صحبت کنین لطفا. الو. بویرون. سلام علیکم. Selam arz edeyim, lütfen söhbət edeyim. Yaxşı. Sağ olasın. Ay Rami. Buyurun, idame verin. Ay Rami. Ben idame verin. İdame verin lütfen, xəddət süzəlin. Alo. Buyurun idame verin lütfen. Alo. Buyurun idame verin lütfen. Alo. Alo. Bəli. Kamilə məlumdur ki, elan dəyər surət vəsi surətdə bəhsiz olublar, vəsi surətdə bərnaməni qabağın alırlar. Mən fəqət bu söhbətlərin axırında istəyirəm Daiş Murdunda bir iki kəlimi danışam. Daiş Murdunda ki, dəyər surət mühümdür, elan Əraqda bilirsiniz nə ittifaklar düşdü. Keçən həftələrdə bu murdə bərnamə qoymuşduq. Mən fəqət bu bərnamədə ki, az qalıbdır, 15 dəqiqə vaxtımız qalıbdır. Bu bərnamədə mən fəqət bir quşəsini istəyirəm, işarə edəyəm ki, təzə ittifaklardır və biləxərə mənası İrana bizə nə mənədir. Axirin ittifaklar, xob, Daişi ələn hamı tanıyır. Dövləti İslami Şam və Əraq, Əraq və Şam ki, adını ilə dəyişdiribdir, eləyib Dövləti İslami ki, bunlar istilə quya, tamam dünyada müsəlmanlara xilafət İslami təşkil verirlər. Xilafət İslamilərin, bunların bir quşəsini Əraqda gördük ki, neynədilər? Ki 1700 nəfəri bir yerdə qətlam elədilər dürbünün qabağında, neçə nəfərin dürbünün qabağında başını kəsdilər, gördük. Arvadları bunlar əsr elədilər və tibqi dəsturi Peyğəmbər və Quran arvadları bunlar bu olmanı qənimət cəngi apardılar bazarlarda, bu olmanı bərdə satdılar. Bunlar Xilafət İslaminin bir quşələridir, fəqət görürük ki, o biri quşələrini də əlbəttə İranda biz görmüşük Xamineyi və Xumeyni zamanında. Daiş ki, ələn Əraqda bir quşələrin nabudluğa çəkibdir, İslamın, şəriyyətin, qanunların orada piyada eləyir və görürük nələr olubdir. Ələn İranda biləxərə 35 ildir hakimdir. Xamineyi
bu Əl-Bəğdadi ki, alan bu unvanı bir cani, mafiyayı, xilafət islamistir orada təşkil verə və cinayətlərin müqoşələrini görsətdi dünya, o gərək Xumeyninin məktəbində dərs oxuya, Xamineyinin məktəbində dərs oxuya. Bunlar bu işləri ki, Daiş alan Əraqda görür, İranda 35 ilimdən qabaq başlayıblar. 35 ilimdən qabaq bunlar görüblər. Bunlar cavan qızları bu unvanı qənimətli cəngi dərəqəsi zindanlarda başlarına nələr gətirdilə bilirik. Daiş həmin o işləri alan dürbünün qabağında görür. Təna fərqləri budur ki, bunlar hükumət-i İslami Xumeyninin cinayət qərarı dürbünün müqabilində görmədilər. Qorxurdular, bəlli idi. İranda bir dənə inqilab olmuşdu. İranda mərdüm xiyavanlara çıxmışdılar böyük arzularla. O mərdüm bəlli idi ki, hükumət-i İslaminin əvvəl illərində qoymazlar. Eləyənmədilər, sonraki hükumətlərin bir miqdar təsbit elədilər. Hətta o zamanda cürət eləmirdilər bu gördüyü işləri, cinayətləri mərdümün müqabilində gəlib deyərlər. Cürət eləmirdilər, deyərlər, Rövşən hiç deyənməzdilər. Ələn fərqi budur ki, Əl-Bəğdadi Xamineynin və Xumeyninin cinayətlərinlə dürbün müqabilində mətrək edir. Dəhər sürət, ələn o cür ki, bəllidir, mən o dəfə danışdıq, hükumət-i İslamı bu ortada nə mənfəəti vardı? Daiş bəllidir ki, hamı ələn bunu bilir, Ərəbistan-ı Suudinin bir istilah daru dəstəsidir. Onlar bunların biləxərə yaranmağında kömək elədilər, pul töhtülər bunların ciblərinə, əsləhə verdilər. Ərəbistan, Qətər və Kuveytin biləxərə şeyxləri üçün istəyirdilər hükumət İslamının müqabilində özlərinin sünni daru dəstələrin təqviyyət eləyələr və Əraq bunlara behtərin yeridir, behtərin imkanıdır, behtərin məkanıdır. Əraqda bu işi görələr. Dərən ki, Əraqı Amerika viran eləmişdi 2003-də. Əraqın kamilən sistemin, camiəsinin saxtarın vurmuşdu bir-birinə. Nə dövlət adına bir şey vardı, nə saxtarı siyasi vardı. Heç bir şey yoxdur demək olar. Buna görə behtərin fürsət idi ta bu cənavarlar, bu heyvanlar, bu vəhşilər vaqən Əraqın o vəsətindən çıxalar, bu unvanı İslamilər, hala şiə ya sünni fərq eləməz və Əraqın mərdumu bəzə çəkərlər ki, ələn görürük. Həmin o zamandan ki, Amerika həmlə elədi və Əraqın saxtarın kamilən viran elədi, həmin o zamandan bəlli idi ki, İslami quruhlar, meydanlar olacaqlar. Bərən ki, bu kəsafətlər fəqət o yerlərdə gövərə bilərlər. İmkanları var, rüşd eləyələr ki, o camiədə sistem yoxdur, saxtlar yoxdur, camiə kamilən viran olubdur. Hükumət İslami Əl-Qolun həmin zamandan uzatdı Ərağa, həmin zamandan səy elədi cürbəcür biləxərə şeyx mallalar orada var, şiə mallalar. Bu unvanı misal, Ərtəş-i Mehdi, Sipah-i Mehdini düzətməklə və kullən bunların təriqinə özünün əyağın və özünün orada imkanatın vəsi eləyə və dəxalətini artıla. Və axərin nümunə də bilirik ki, Malikinin qudrəti, Besla hükuməti, dövləti hükumət İslamiyyə kamilən vəsl idi. Ərəbistanda bir təriqlə istəyirdi, Əraqda nüfuzun artıra və Amerika və o bir keçvərlərdə hər kəs bir təriqlə istəyirdi orada biləxərə şəraitin möhkəm eləyə. Ki, axərin hərəkət Daişin orada Besla uruz eləməyi kamilən bəlli idi ki, Ərəbistan-ı Suudi, ki, bunlar kömək eləyirlər, ələn hamı bilir bunu, müstənəd saytlarda, Ərəbistanın köməyi ilə bu vəhşi quruhu orada mərdümün canına saldılar. Ələn demək olar, rəqabətdir Ərəbistan bir tərəf və hükumət İslamı o biri tərəfdən və Amerika bu unvanı bir dənə niru ki, Ərağın təriqi ilə istəyirdi özünün sültəsini tamam dünyada təhkim eləyə, Amerika bu unvanı bir tərəfi və istilab bu macera. Xub, Amerika vəqti Daiş Ərağa gəldi, baş kəsirdi, adam öldürürdü, uşaqları, arvatları, cəvanları, qızları dağların başında mühasirə eləmişdi, aclarından ölürdülə, suzlarından ölürdülə. Amerika o zaman kömək eləmədi. Helikopterlərin o payqahlardan ki, kamilən yaxınıdır o məntəqəyə götürmədi, aparar o məntəqədə mərdümün köməyinə. Vəli Daiş, eyni Taliban, eyni Əl-Qaida ki,
onların hamısı Amerikanın köməyi ilə o zaman təşkil tapdılar. Vaxtı Daiş pişrəvisin elədi, məlumdur ki, Daiş bu anvanı bir cəriyan irticaki xilafət İslamı istəyir orada təşkil verə, öz qudrətini istəyir məntəqədə təsbit eləyə və Amerika ilə elan rudərlü durublar. Amerika elan eləyib Daiş ilə cəngdə də elan. Elan başlayıbdır məntəqədə və istilah etilaf yarada. Calibdir, mən fəqat istəyirəm bunu deyəm ki, Cəddədə, Ərəbistanın Suudi'da keçən həftə cələsələri vardı. Bu cələsədə, bu iclasda Amerika və Urbayı keşfərlərinin mühüm keşfərləri və Ərəbi keşfərlər, Ərəbi İslamı demək olar, Ərəbistanın Suudi, Qətər, Kuveyt, Türkiyə, bunlar da şirkətləri vardı. Quya bir etilaf dünyada təşkil tapılıbdır, Daişin müqabilində dayanalar. Və əlbəttə burada Cümhur İslamini dəxalət verməmişdilər, dəvət eləməmişdilər. Ki, bunun üstündə mən istəyirəm deyəm, niyə Cümhur İslaminin burada vəziyyəti nə mənədir? Calib budur ki, əlan Ərəbistan-ı Suudi, Qətər, Kuveyt, Türkiyə ki, bunu kamilən müstənəd demək olar, saytlarda gedin, oxuyun, hamısı Daişin yaranmağına kömək ediblər. Türkiyə müşəxəsən Daişin bu sərkublarında, bu cinayətlərində vəxti eləyirdi, mərzilərini açıq qoydu Daişə, Türkiyədən əsləh aparala, pul aparala o tərəf bu tərəfə və Ərəbistan və Qətərin də bəzi kamilən məlum dəsən milyarderlər o məmləkətlərdən Urupayı bancıların tərəqi ilə Daişi təzriq eləyiblər, təqziyə eləyiblər. Bunlar ələn bu unvanı onayırlardır ki, quya Daişin müqavimisində dayanalar. Onlar ki, terörizmi, İslamını yaradıblar, quya istili Daişin müqabilində dayanır. Cumhur İslamını dəxalət vermədilər. Bəli, Cumhur İslamı özü əlan bəllidir ki, dəxalət eləyir, bəllidir ki, səy eləyir Daişin qabağını ala. Biləxərə bir məntəqədə iki dənə Daiş eləyənməz hükumət eləyər. Hükumət İslamı bilir, hər nə qədər Daiş Əraqda rüşd eləyə, həmin qədər özünün əli qolu oradan kəsiləcək. Və Daişə və Ərəbistana da mənası budur. Hər nə qədər hükumət İslaminin bu İslam, terörizm İslami Şii Əraqda rüşd eləyə, həmin qədər terörizm İslami Sünni orada əli qolu kəsiləcək. Buna görə hükumət İslami də özü, öz tərixi ilə, öz biləxərə rəvişi ilə səylir Daişin müqabilində dayanan. Bəli, istəyirəm bunu deyəm. Bu nəticəni tutam ki, terörizmin müqabilində, İslami terörizmin müqabilində o dövlətlər ki, rəsmən dövlətdilə və teröristlə dayana bilməzlər. Əlbəttə, mən bu olanı bir şəxs ki, o cinayətləri görmüşəm televizyonda, xoşhalam Amerika həmlə eləyir, bunları nabud eləyək. Bunlar özlərinin zəngidir, özləri yaradıbla və özləri də bir-birin qırsa daha yaxçı. Mən xoşhalam Amerika həmlə eləyir, Daişi nabud eləyək. Yəni, bir dənə mafiyayı, İslami, terörist, başkəsən bir quruğu kömək elədilər kamilən, imkanat fəram elədilər. Ləxələ, Ərəbistan ki, müttəhid Amerikadır. Əlan düşüblə bir-birinin canına bələn ki, Daiş elanı cəng elədi, Amerikanın şəhərvəndələrin gəldi, başını kəsdi televizyonun müqabilində dünya görsətdi. Amerikanın hədəfi məlumdur. Amerika istəyir dəqiqən o hədəfi ki, o zaman başlayın, Ərağa həmlə eləmişdi. Həmin zaman Ərağa həmlə eləyəndə istəyirdi özünün dünyada qudrətin görsə də təsbit eləyə. Ələn də dəqiqən o hədəfi qabağa aparır. Hədəfi hüquq bəşər dəyir. Hüquq insanlar dəyir. Əgər bu olsaydı, niyə 3 həftə bundan qabaq yüzlər min insan avar idilər dağlarda, ölürdülər. O zaman 1 dənə helikopter, 2 dənə helikopter yolladılar. Niyə o zaman kömək eləmədi? Roşəndir ki, insanların həqqi hüquq bəşər dəyər. Ərəbistan, roşəndir ki, Ərəbistan özü baş vurur Ərəbistanda. Ərəbistan özü yaradıbdır bu həyulanı. Məlumdur, Ərəbistan eləyəməz Daişin, terörizm İslamını nabud eləyə. Daişin müqabilində dayana bilərlər, ehtimalən dayanırlar. Vəli o dövlətlər, o hükumətlər ki,
özlərinin şəriəti və özlərinin ideolojisi terroristidir və mənfəətlərin teröristlər o camiələrdə qabağa aparırlar, bəllidir ki, terrorizmin nabud olmağına iqdam eləyənməzlər və eləməyəcəklər. Bunu nabud eləyəcəklər, bəli, o biri qruplar, o biri cərəyanlar, o biri teröristlərə kömək eləyəcəklər, imkan verəcəklər, ta onlar biləxərə o baş çıxardırlar. Qətən bu cürdür. Bu tərəfdən Cumhuriyyət İslami bəllidir, Daiş ilə gərək müqabilə eləyə. Bələn ki, Daiş ayrı məmləkətlərin mənfəətini qabağa aparır, terörizmi, İslami sünnini qabağa aparır orada. Bu məlumdir, hökumət İslaminin zərərinə, bunu sizəm deyəm, təkid eləyəm. Əraq bilirik haradır. Əraq hökumət İslaminin yolu Suriyyədir. Hökumət İslami Əraqın tarixi ilə eləyə bilib Suriyyədə bəş arasında kömək eləyə və nəcat verə inqilabın müqabilində o zaman. Hökumət İslamiyə Suriyyə və qol özləri Osmanlı 35-dir. Və Əraq mühümtərin Əlhazı coğrafiyyə siyasi mühümtərin yerdir ki, hökumət İslamı bu tariqlə Suriyyədə dəxalət edir. Əraq məsiri irtibat hökumət İslamı Lobnanla və Hizbullahlandır. Dərnəcə, Əraq mühümdür. Əraq hökumət İslamı yerə əldən verməyən. Dərnəcə, bəli, sipah və hökumət İslaminin biləxərə niruha intizamcı qətən Daişlə müqabiləməkdə nəfləri vardır, siyasi nəfləri vardır. Bəli, hökumət İslamı özü mənşə və mənbə terörizm İslamidir dünyada. Hökumət İslamı əslən terörizm İslaminin başçılarından biridir, pedərxanəsidir demək olar. Hökumət İslamı Daişlə hətmən cəngə başlar, bəli, hökumət İslamı terörizm İslamını aradan götürə bilməz, bələn ki, özü mənşə terörizm İslamidir. Bələn ki, özü hökumət İslamı əslən 35 il bundan qabaq dünyada İslam terörizmi başladı. Dərnətsə, bunu gərək bilək. Ora qədər ki, mərdümün nəf idi, mərdüm bu ortada neyniyə gərək? Bunu gərək roşan bilək ki, bu cəng teröristlərin ortasında bir dənə cəngidir. Nə qədər əlbəttə bir-birini artıq qırala, bir-birini təzif eləyələ, həm qədər bizə yaxçıdır, mərdümə yaxçıdır. Məntəqənin və İranın mərdümünə nəfinədir, kamilən roşəndir. Kamilən roşəndir, mərdümün nəfinədir bu. Amma nəhayətən o məntəqəni sərətani terörizm İslamidən nəcat vermək tənhə mərdümün əli ilə imkan pəzirdir. Misal vurum, Kubani, hətmən eşidibsiniz, Kubani Suriyyənin yuxarısında, şumalında Kürdistan məntəqəsinin bir qismətindən biridir. Bilirsiniz ki, Kubanidə mərdüm, cəvanlar, qızlar və oğlanlar Komitəhayə Müqaviməti Xəlq təşkil verdilər. 18 yaşından yuxarı hər kim, qoca, arvad, hər kim qoşuldu o həstəhayə müqavimət xəlqə və Daişin müqabilində 4 həftə, 3 həftə müqavimət elədilər, mübarizə elədilər və Daişə səngin tələfat fırdılar və qoymadılar Daiş gedə Kubanini təsxir eləyə. Kubani ki, Daişə çox mühüm idi. Mən burada lan vəx yoxdur, tozi verəm, niyə mühümdür? Bəli, qoymadılar. Cəvanlar həstəhayə müqavimət xəlqidə Daişi o qədər əsləhə ilə, o qədər imkanat ilə, o qədər təbəhüş ilə qoymadılar pişrəv eləyə və hər kəndi alırdı, həmin sabaha bir günü o kəndi Daişin əlindən aldılar. Mərdümün qudrəti budur. Mərdüm vəsi surətdə bəsiz olalar, vəsi surətdə müsəlləh olalar, vəsi surətdə müqavimət eləyələr, vəsi surətdə müqavimət eləyib və şikəst verələ terörizm İslamini hər yerdə, əz cümlə Daişi və o məntəqədə, o yerdə özləri qudrəti əllərinə alalar, qoymayacaqla, imkan verməyacaqla ayrı Daişlər iləxəd mənfəzlərdən çıxal eşiyə. Tənha bu surətdə
تا اونا چه عراق مربوطه و سوریه مربوطه الان بلارن ارتسنده زنگ ده بو زنگ دن مردم گره استفاده لیلر روشن ده گره استفاده لیلر بران که هر نقدر بلار ضعیف الله همونقدر مردم بهتر الیلر بلار مقاومده مقاومت الیلر روشن ده ولی اورا قدر که جمهوری اسلامیه مربوطه جمهوری اسلامی özü داعشی اسلامی ده ایران ده حاکم ده جمهوری اسلامی eləyənməz Daşın müqabilində bir xatir mərdum mərdumun nəfinə Kürdistanda mərdum Kürdistanda İranın Kürdistanda mərdum bəssiz oldular kömək yığdılar pul yığdılar imkanat yığdılar verdilər mərduma Daşın müqabilində mübarizə elədilər və Cümhur İslamı bunun qabağında təlaş edədi Allah Roşan Cümhur İslamı ki özü Daş İranlı Daş Şiidir demək olar Şiədir Özü terörizm İslamının başındadır, kömək eləyə bilməz. Bu səratanın nəslini kəsək, kökünü kəsək. Çünki özü səratan İslamidir. Çünki özü Cümhur İslamı səratan İslamidir. Və əlbəttə Cümhur İslamının özünün sərnüqunluğu qətən İslami terörist qruhları bir dənə mühüm mənbədən məhrum eləyəcək və bu səratanın kökünü tamam mədədən kəsəcək. Sağ olasınız, bərnamanız burada qutardı. Ta gələn görüşə qədər.